Salam, hörmətli qonaqlar, dəyərli tədbir iştirakçıları, hörmətli müəllimlər, tələbələr, ictimaiyyət nümayəndələri, media nümayəndələri, söz və belə deyək, ədəbiyyat sevərlər. Hər birinizi bu tədbirdə Ələmdar Cabbarlının Qızıl kitabının təqdimat mərasimində xoş gördük. Ələmdar Cabbarlı haqqında burada bir çox titulları deyək, bir çox uğurları haqqında nələrsə danışmaq olar, nələrsə demək olar, amma özü bunu istəmədi. Əvvəldən istəmədi ki, mənim təqdimatım, mənim haqqımda mənim oxucularım deyər, mənim haqqımda mənim kitabımın təqdimatına gələnlər deyər, nə aparıcının danışmasına ehtiyac var, nə mənim deməyimə ehtiyac var və ilk olaraq biz təklif elədik ki, zalın quruluşuna uyğun olaraq burada əyləşsin, amma ona da etiraz elədi ki, mən istəyirəm məni yazar eləyən, məni yazışı eləyən, məni bugün Ələmdar Cabbarlı eləyən mənim oxucularımdır. Ona görə mən onların arasında olmaq istəyirəm, mən onlardan yüksəkdə dayanmaq istəmirəm. Hər halda bu da onun xarakteridir, bu da onun sizə yanaşmasıdır, bu da onun həyata baxışıdır, bu da onun bizə münasibətidir. Ona görə mən istəyirəm ki, alqışlarla bu tədbiri bir açıq elan eləyək. Ələmdar Cabbarlı, yaxşıca bir alqışlayaq. Və ola bilsin kimsə bu qızıl kitabın vərəqləməyib, oxumayıb. Mən dünən bu kitabı bir gün içərisində deməyim, bir neçə saat içərisində gözümü qırpmadan oxudum. Hətta Facebookda da çox axşam saat 12-1-ə işləmiş bir statusda yazdım ki, elə kitablar var ki, onlar bizi onu oxumağa məcbur yox, belə deyək də, qeyri-ixtiyar olaraq bizi istədir ki, biz onu oxuyaq və gözümüzü qırpmadan və kitabı axırda biz qatlayıb kənara qoyduğumuz zaman oxudum, öyrəndim, oxudum, hiss elədim, oxudum, duydum deyə biləcək bir kitabları müəllifdən əldə etdiyimiz, oxuduğumuz zaman ən çox da təşəkkür həmin müəllifə düşür ki, bizim vaxtımızı itkiyə vermədi, biz vaxtımızı itirmədik. Bu kitab sözün əsl mənasında vaxtımızı itirmədiyimiz kitabdır. Ona görə, Ələmdar müəllim, biz sizə təşəkkür edirik. Biz sizə bu yolda uğurlar arzuluyuruq və ilk olaraq istərdim ki, bu tədbirin təşkilatçılığında bizə dəstək olduğuna görə, bu tədbirin keçirilməsinə qərar verdiyinə görə hörmətli rektorumuz Akademik Abil Məhərəmova minnətdarlığımızı bildirək və sizi salamlamaq üçün rektorluğun nümayəndəsi, hüquq elmləri üzrə fəlsəfə doktoru Dasent Daşqın Qəmbərova söz verək. Buyurun, Daşqın müəllim. Çox hörmətli qonaqlar, əziz tələbə dostlar, dəyərli dostum, səbəbkər Ələmdar müəllim, hamınızı salamlayıram. Hamınızı Bakı Dövlət Universitetində xoş gördük, deyirəm. 100 illik yubileyinə hazırlaşan Bakı Dövlət Universiteti ötən bu 100 il ərzində Azərbaycan dövlətinin, Azərbaycan mədəniyyətinin, Azərbaycan siyasi sisteminin, Azərbaycan elminin inkişafında xüsusi müstəsna xidmətləri olmuşdur. Bu xidmətlər haqqında təbii ki, biz geniş danışa bilərik, bu xidmətlər haqqında saatlarla bəhs edə bilərik, amma mən bu Bakı Dövlət Universitetinin Azərbaycan xalqına, Azərbaycan dövlətinə, dövlətçiliyinə verdiyi faydalardan biri kimi də onun ədəbi mühitinin formalaşdırılması istiqamətində verdiyi töhfələrdən bəhs etmək istərdim. Biz bu günləri çox şərəflə qeyd edə bilirik ki, Bakı Dövlət Universitetinin kollektivi olaraq bizim böyük, Bəxtiyar Vəhabzadə kimi şairlərimiz olub, bizim Səməd Vurğun kimi məzunlarımız olub, bizim Mircəlal Paşayev kimi qələm ustadlarımız olub, bizim Zəlimxan Yaqub kimi dahi söz ustadlarımız olub. Və ən sevindirici hallardan, məqamlardan biri də odur ki, bax, Bakı Dövlət Universitetinin bu ənənələri, ədəbi anlamda olan bu ənənələri bugün də yaşamaqdadır. Və bu günləri biz çox gözəl bir qələm ustası, çox yaxşı mənada sözlə oynamağı bacaran bizim dostumuz, qeyd etdiyim böyük dahi bizim yazıçılarımızın və şairlərimizin bugünkü gündə şərəflə yolunu, fəxirlə yolunu davam etdirən və müəyyən mənada öz dəsti xətti ilə seçilən bir yubilyarımız, yaxşı mənada belə deyək ki, bizim qələm dostumuzun təqdimatına yığışmışıq. Ələmdar müəllim, Cabbarlı haqqında danışanda təbii ki, bir nüansda qeyd etmək lazımdır ki, məşhur bir deyim var, deyir ki, insanlar dünyaya hamısı bərabər imkanlarla doğulurlar. Hər kəsin bir başı olur, hər kəsin iki gözü olur, mütləq əksəriyyətindən söhbət gedir. Amma bir şey də qəbul olunur ki, həm elmi anlamda, həm də dünyavi anlamda ki, qəbul olunur ki,
bütün insanlar bərabər şəkildə doğursalar da, onların zaman keçdikdə müəyyən fitri istedadları olduqları üzə çıxır. Kim ki, müəyyən yaşdan sonra rəssam kimi özünün istedadını göstərir, kimisi idmançı kimi, kimisi elm sahəsində fəaliyyət göstərən adamlar kimi. Ələmdar Cabbarlı da bizim dostumuz da ilk yaşlarından məndə olan məlumata görə 6 yaşından qələmini sınamağa başlayır və şair kimi fəaliyyət göstərməyə başlayır. Bu, onun bu anlamda digərlərindən fərqləndirən xüsusi fitri istedada malik olduğunu sübut edən elə bir nümunə kimi, bir argument kimi də səslənə bilər. Mən onu da qeyd etmək istərdim ki, bugün Ələmdar həm də düşdüyü mühütün bir məhsuludur. Ələmdar çox gözəl bir eldə, bir obada, Kəlbəcər diyarında dünyaya göz açıb. Orada çox böyük şairlər, aşıqlər olublar, söz ustadları olub ki, Ələmdar o mühütün yetişdirməsi olaraq bu günləri, o mühütün dən belə deyək, aldığı qidaları bax bugünkü Bakı Dövlət Universitetində olan mühütlə ümumiləşdirərək, sintez edərək daha da inkişaf edib, daha da irəli aparmışdır. Əlbəttə ki, mən onun mənsub olduğu bu kəndin, o elin, obanın da Ələmdar müəllimin formalaşmasında olan xidmətlərini vurğulamaq istərdim. Bu məqamda mən bir Bakı Dövlət Universitetinin rektorluğunun nümayəndəsi olaraq elmin, təhsilin, mədəniyyətin, ədəbiyyatın inkişafında xüsusi mənada fərqlənən dəstək olan Aşıq Şəmşir Mədəniyyət Ocağına fürsətdən istifadə edib təşəkkürümü bildirmək istərdim ki, davamlı olaraq gənc şairlərin, istedadlı insanların yaradıcılığın çapı istiqamətində, onların cəmiyyətdə tanınması istiqamətində işlər görürlər və onları başqa sözlə desək yaşadırlar. Əlbəttə mən çox danışa bilərəm, amma anlayıram ki, hamı bizim dəyərli yazıçımızı daha çox dinləmək istəyir və hamının onunla bağlı danışmaq istəyirdiyi, bölüşmək istəyirdiyi fikirlər var. Hamının onunla bağlı özünün xatirələri var. Bir nüansı da deyib bununla fikrimi yekunlaşdırmaq istəyirdim ki, Ələmdar müəllim genetik olaraq sanki yazıçıdır. O duruşu ilə də, baxışı ilə də, hərəkəti ilə də, danışığı ilə də bir ədib obrazını formalaşdırıb və əlbəttə ki, biz bunları yüksək dəyərləndiririk və hesab edirik ki, Ələmdar Cabbarlı yaradıcılığının hələ bir gələn uzun illər boyu böyük faydalarını görəcək. Biz ona möhkəm can sağlığı işlərində müvəffəqiyyətlər qələminə möhkəmli yaradır. Sağ olun, diqqətlə görə təşəkkür edirəm. Sağ olun. Daşqın müəllim, təşəkkür edirik. Çox sağ olun, minnətdarıq. Və onu da vurğulayım ki, bizim bu tədbir qeyri-standart bir tədbir olacaq. Yəni, rəsmiyyətdən tamam uzaq bir tədbir olacaq. Burada auditoriyada eləşənlər fikirlərini çox rahat bir şəkildə bildirə biləcəklər. Tələbələr də söz deyəcək, müəllimlərimiz də danışacaq, qonaqlarımız da danışacaq. Yəni, bir sözlə, bugün Ələmdar Cabbarlının günüdür. Bugün Ələmdar Cabbarlı haqqında danışacaq və ən əsas da əsas səbəb Qızıl kitabından danışacaq. Qızıl kimi sözlər, qızıl kimi fikirlər, qızıl kimi hekayələr, povestlərin cəmləndiyi bu kitabdan danışacaq. Amma mən istərdim ki, bir məqamı xüsusi vurğuluyum. Yaradıcı insanların istedadı ilə bərabər ona ətrafdan verilən stimul vacib şərtdir. Yəni, bu insana sən yaza bilirsən, doğrudan da sənin şeirini oxudum, çox gözəldir deyə bilən elə insanlar var ki, onların bir kəlməsi insanı dağın ən hündür zirvəsinə qaldırır, məcazi mənada desək. Elə insanlardan biri də bizim aramızdadır. Bugün jurnalistlərin müəllimi, jurnalistlərin axsaqqalı, Bakı Dövlət Universitetinin professoru, kafedra müdürü Cahangir müəllim Məmmətli buradadır. Ələmdar yaradıcılığın demək olar ki, bir çox tərəflərin bilən, Ələmdarın xarakterinə bələd olan Cahangir müəllim və onun ürək sözlərinə siz baş-başa buraxırıq. Buyurun, xoş gördük. Təşəkkür edirəm, sağ olun. Çox təşəkkür edirəm bu məclisimizə görə, bu qonaqlarımıza görə, o qədər belə sevdiyim, hörmət elədiyim, fəxr elədiyim insanlar oturub burada. Hamısına təşəkkür edirəm ki, qızıl vaxtlarını ayırıb gəliblər və niyə mən təşəkkür edirəm? Çünki mən Ələmdara o qədər yaxın adamam ki, o təşəkkürlər bəlkə də məndən düşür hamıya. Allah sivar eləsin. Mənim bu Ələmdara biraz yazığım gəlir. Çünki bu Ələmdar həqiqətən elə bil ki, heç uşaq olmayıb. Bu qəfildən elə axsaqqal kimi hərəkət edir. Bunun yazılarına, şeirlərinə fikir verin. Bu əsərlərin hamısında bütöv bir axsaqqallıq var. Bilmirəm, bu haçansa bayaq şəkillərə baxıram, mənə qəribə gəlir ki, bu vaxtda uşaq da olubdur. Amma görünür, bu tərbiyə aldığı, böyüdüyü mühit elə bir mühit olub ki, oradan ancaq şair kimi çıxmaq olur, oradan ancaq yazıcı kimi çıxmaq olur. Ələmdarın Şeirlər kitabı, mən də o kitaba bir ön söz yazmışam, o kitab əllərdə gəldi. Ona görə ki, Ələmdar sözün həqiqi mənasında elə şairdi ki, mən onun şeirindən bir hissəni, bir sətri götürüb özümün kitabıma sərlövhə qoymuşam. Onun şeirində, bir şeirində belə bir yer var.
Deyir ki, dünya sözdən yarandı, yenə sözə qalacaq. Mən də bir kitab bıraxdım, adını qoydum, dünya sözə qalacaq. Oradan götürmüşəm mən o sətri. Və həqiqətən, dünya sözdən yarandı, elə-belə şeydir. Bu çox elmi şeydir, bu elmi sətrin poeziyaya gətirilməsidir. Dünya yəni, ol dedi, deyildi və dünya yarandı da, yəni sözdən yarandı. Bu mənada o sətirdəki o söz mənim çox xoşuma gəldi və mənə təsirləndirdi. Mən də öz kitabımın adını elə o sətirdən götürdüm, qoydum. Yəni, cavanlardan da çox şey öyrənmək olur. Ələmdarın şeirləri bütövlükdə hamısı. Ələmdar, adamın Ələmdara yazığı bir də ona gəlir ki, Ələmdar sevgi şeirlərində də Kəlbəcərin dərdini yazır. Ələmdarın şeirlərinin hamısı Kəlbəcər dərdidir. Qarabağ dərdidir, Azərbaycanın torpaq dərdidir və s. Bax, bu şeirlər bizim cavanlarımızı, gənclərimizi Qarabağ uğrunda mübarizəyə çağırmaq mənasında, Azərbaycan torpaqları uğrunda mübarizəyə getmək mənasında gənclərimizi, cavanlarımızı yerindən oynadan şeirlərdir. Ona görə mən Ələmdarı bağrıma basıram. Bu günləri Ələmdarın təqdim olunan kitabı, Qızıl kitabı həqiqətən qızıl bir kitabdır. Hələ mən o kitabdakı qızılın hardan gəldiyini deyəcəm, amma bütövlükdə bu hekayə, bu hekayələr, povestlər Ələmdarın kəndi, Azərbaycan mühitini, bizim mental dəyərlərimizi necə gözəl bildiyinin bir timsalıdır. Bu əsərlərin hamısında bir Azərbaycan dünyası var, kənd dünyası var. Bilmirəm, kimsə məni yaxşı başa düşməyə bilər. Burada kənd-şəhər qarşılığı yoxdur, amma mənim özümdə bir qocaldıqca qəribə bir kənd nostalgiyası yaranır məndə. Ona görə bu əsər hekayələri və povesti mən o qədər ürəklə oxudum, elə bil Ələmdar məni yenidən kəndə qaytardı. Onun qızıl bu hekayələrin və povestlərində böyük əksəriyyəti yenə də Kəlbəcərin, işğalda olan Kəlbəcərin dərdidir. Yenə də Azərbaycanın torpaq dərdidir. Təkcə elə o ada, kitabın adına çıxarılmış qızıl demək, hekayəsində bir itin ermənidən çox-çox yüksəkdə dayandığını ifadəsidir. Həqiqətən də mən milləti təhqir eləmək ifadəsindən çox uzağam. Amma neyiniyim ki, Ələmdar o qədər gözəl ifadə edib bir itin ermənini necə məhv elədiyini və mən onda gördüm ki, it də qandı ki, bu ermənini məhv eləmək lazımdır. Bax, bu mənada Ələmdarın orada test hekayəsi var. O, bizim bütün tələbələrimizə, bütün Azərbaycan gəncliyinə, abituriyentlərə aid olan bir şeydir. O söhbət testin necə deyərlər, bəyənilməsindən getmir. Ələmdar o hekayədə kənddən gəlmiş bir adamın şəhərdəki əzabları, şəhər mühitində Azərbaycana yad olan detalları çox gözəl ifadə edib. Yenə də kənd və şəhər mühiti bir-birindən müqayisə olunur və mən yenə də kəndə qayıdıram o hekayədə və kənddən gələn insan şəhər mühitində tamam başqa bir adama çevrilir və nə qohum övlad tanıyır, nə insanlıq tanıyır, puldan başqa, rüşvətdən başqa heç nə tanımır. Belə hadisələr var və hətta bu hadisələr tipik vəziyyətə qədər yüksəlir. Mən çox danışa bilərəm, amma danışacaq adamlar çoxdur burada. Hamınızdan üzr istəyirəm. Mən Ələmdarı bağrıma basıram. Bu kitab münasibəti ilə onu təbrik edirəm. Bu kitab, ümumiyyətcə kitab sözünün özündə bir müqəddəslik var. Qur'an-ı Kerim də kitabdır, Ələmdarın kitabı da kitabdır. Bu müqəddəs kitab münasibəti ilə mən dostumu, qardaşımı, babamı, nəvəmi, atamı, balamı, nəvəmi təbrik edirəm. Sağ olun. Sağ olun. Sağ olun. Cangir mənim, çox sağ olun, minnətdarıq. Dəyərli fikirlərinizi eşitdik, gözəl məsləhətlərinizi, gözəl tövsiyələrinizə həmişə ehtiyacımız var. Var olun, həmişə bizimlə birlikdə olun, həmişə bizim tədbirlərdə sizi görmək bizi çox məmnun edir. Dəyərli tədbir iştirakçıları, bəli, bugün bizim aramızda dəyərli professorımız, təhsil sahəsi ilə bağlı həmişə yazıların səbirsizliklə gözlədiyimiz təhsillə bağlı, elmlə bağlı, elmi araşdırmaları ilə bağlı böyük uğurlara imza atmış və bizim hər birimizə örnək ola biləcək dəyərli professorumuz buradadır. Əməkdar elm xadimi Şahlar müəllim Əsgərov və Şahlar müəllimin də fikirləri bizim üçün çox önəmlidir. Buyurun, Şahlar müəllim. Təşəkkür edirəm söz verdiyinizə görə.
Əziz söz, şeir sevənlər, hamınızı mən də salamlayıram. Amma çıxışıma rəhmətli Şəmil Əsgərovun iki sətri ilə başlayacağam. Şəmil müəllim deyirdi, Kəlbəcərin harayı var, hayı var. Kəlbəcərin Xəzərdə də payı var. Bu günləri biz Xəzərdə, Xəzər sahilində, Bakı Dövlət Universitetində Kəlbəcərin harayından, hayından yazan bir kitabın təqdimatına yığışmışıq. Məhz harayından, hayından. Kəlbəcər Azərbaycanın gözəl, dilbər bir cüşəsi idi. O qədər dilbər cüşəsi idi, o bütün Kəlbəcər, hər üç Kəlbəcərlərin iki şeir yazırdı. Çünki təbiət o qədər gözəldi, hamını silkələyə bilirdi. Çox az adamları silkələyə bilmirdi. Ələmdarı da mən şair kimi tanıyıram. Baxma ki, Ələmdarı necə deyərlər, universitetdə oxuduğundan, bəlkə də ondan da biraz qabaqdan tanıyıram. Yəni, telefonda Ələmdarı axtarandı. Ələmdar yazıram, qabağıma çıxırdı. Ələmdar şair. Bu günləri biz Ələmdarı tamamilə başqa bir istiqamətdə tanıyırıq. Mən belə başa düşdüm, Ələmdarın bu kitabını oxuyanda, vərəqləyəndə belə başa düşdüm ki, fərdin sevincini, fərdin kədərini poeziya ilə ifadə etmək olur. Amma kütlənin, xalqın, elin, obanın kədərini, poeziyanın gücü çatmır. Stili dəyişməlisən, yeni yol axtarmalısan. Bu da ancaq Nəsir müəllim harada ola bilər? Nəsirdə ola bilər. Ələmdar öz yolunu dəyişdi. Niyə dəyişdi? Çünki Kəlbəcərin dərdi o qədər ağırdı ki, o dərdi şeirlə demək olmaz. Demək çətindir. Ona görə mən bu kitab haqqında çox danışmayacağım, amma öz fikirlərimi bəzi məqamları deyəcəm. Kitab povest və hekayələrdən ibarətdir. Povestin adı Kino gedir. Həqiqətən elə kino bir kinodur. Sadəcə oturub onu tez lentə çəkmək lazımdır. Burada böyük bir əziyyətə ehtiyac olmayacaq. Amma mən iki hekayəsi haqqında fikir yürütmək istəyirəm. Birinci hekayəsi aptekçidir. Bu aptekçi hekayəsi mən 20 il bundan qabaq təqribən, 20 il olardı da, 20 il bundan qabaq oxumuşdum. Çox da xoşuma gəlmişdi. Hədsiz dərəcə xoşuma gəlmişdi. Nə təsvir olunur bu hekayədə? Kəlbəcərin təbiəti, insanların qüdrəti, məğrur duruşları, sərt baxışları, bütün bunlar Koroğlu cüssəli insanlar. Bunların apteki nə dəxli var? Nəyir bunlar apteki? Ona görə Bakıdan gedib Kəlbəcərdə aptek açan adam indiki dillə desə iflasa uğrayır. Gəlir Bakıda aptek açın, çünki Kəlbəcərlərin apteka ehtiyacı yoxdur. Amma burada bir mötəzə açıqlığında deyim ki, mən 57-ci ildə Bakıda yaşayıram da, heç Bakıların da apteka ehtiyacı yoxdur. Bax, bu ərazidə bir yaşıl bazar vardı, Şəli bazar. Ondan bəri bir aptekçi vardı, özü Laçınlı idi. O idi, yox idi aptek. Bir də gedirdin, Xalq təsərrüfatının qabağında bir aptek vardı, bir də dəniz qırağında 27 nömrəli. Aptek yoxdur. İnsanların apteka deməli ehtiyacı yoxdur, sağlam yaşayırdılar. İndi biz hamımız sanki aptekdən yaranılmış bir şəhərin içindəyik. Niyə? Çünki günümüz, güzaranımız, yediyimiz, o salafan torbalar, o içdiyimiz Coca-Cola-la məhv eləyir insanları. Bunu mən mötərzəni bağlayıram, aptekçiyə qayıdıram. Çox maraqlı süjet qurur. Süjet də budur ki, Kəlbəcərdə, aptekdə gördüyü Koroğlu qamətli bir kişini Bakıda apteka girəndə görür. Baxır bu kişiyə, deyir, bunu mən tanıdım. Yana şu həmin kişidir. Yəni, gör, dövr zaman Koroğlunu nə günə salıbdır ki, deməli, o Koroğlu cüssəli insan artıq
Bakıda tamamilə əyilmiş bir torba dərmana ehtiyacı olan bir adama. Burada hədsiz dərəcədə dəyərli bir əsərdir bu öz yerində. Amma mən Qızıl hekayəsi üzünə qayıtmaq istəyirəm. Bu hekayə hədsiz dərəcədə mənim aləmdə çox dərin məndə də iz buraxdı. Çox fikirləşdim. Bu hekayədə Ələmdar nəql eləyir ki, itmiş atı axtarıb tapmaq üçün atası bir uşağı, yəni orta məktəb 8-ci sinif şagirdlərini göndərir atı axtarmağa, gecə dağlarda qalırlar, səhər kəndə gələndə görürlər ki, kəndi ermənilər tutub. Çox dəhşətli sujetdir. Bu iki uşaq, 8-ci sinif uşaqları izləyirlər, ermənilər çıxıb gedəndə kəndə girirlər. Bir gündə acdır, evlərdə girirlər ki, bir evin üzərində stol örtülüdür, yemək içmək var, amma əl dəyilməyib. Bu qədər deməli, sürətlə qaçış olur. Və hekayənin əvvəlində də ağsaqqallar, artıq qaçıb canlarını qurtarmış ağsaqqallar deyir, Allah bizi, günahımızı heç zaman bağışlamayacaq, itlərimizi açmadıq. O itlər bağda qalıbdır. Bunun əzabını çəkəcəyik biz. Doğrudan da bu uşaqlar üzərində itlər hamısı zəncirdə, hamısı hürür, böyük hay-küy salır, tək bir it açıqdır. O it, bir də görürlər ki, bir ermənini, necə ki, məndən o Cəhangir müəllim dedi, bir ermənini yaxaladı və öldürdü. Və burada məntiq nədir? Bu metaforada mənə elə gəlir, Ələmdar çox güclü bir yerə gedib çıxıb. Nə idi o bağlı itlər? O bağlı itlər qılınçsız, tüfənsiz bizim gənc insanlarıdır. Biri açıq idi, o ermənidən hayfını aldı. Yerdə qalanların hayfını alamın üçün qolu bağlıdır, tüfəngi yoxdur. Tüfəngi yoxdur. Tüfəngi olsaydı, heç onlar kənddən çıxmazdı. Yəni, Kəlbəcərin və Azərbaycanın taleyində belə bir dövr yaşadıq, təqribən 50 il, 60 il. İnsanlar işlədilər, müəllim-müəllim kimi, həkim-həkim kimi, kolxozçu. Safxozda işləyənlər dövlətə vergi verdi. Niyə verirdi o vergini, əl müəllim? O vergini verirdi ki, məqamı gəldə məni qoru. Məqam gəldi, dövlət sözün üstə durmadı. Kəlbəcərlər qoruya bilmədi. Üstəlik hələ tüfəklərin dəlindən aldılar. Bax, o bağlılıq mənə belə bir təsəvvür yaratdı. Bəlkə Ələmdar başqa bir şey fikirləşib yazıb ki, əgər o itlər açıq olsaydı, yəni bizim gənclərin əlində tüfənc olsaydı, dövlət onun dalında dursaydı, erməni nə tər girə bilərdi Kəlbəcər? Yəni burada belə bir mən kəskin sujet gördüm. Ona görə bundan da əlavə, Ələmdara sağ ol deyirəm ki, öz kəndinin tarixini yazdı. Öz kəndinin tarixini yazdı. Şeirlə hekayənin fərqi buradadır. Şeir millət daxilində çox tez yayılır. Amma hekayəni sərhədli keçə bilmir şeir. Çünki dil problemi. Amma hekayələr çox gedir. Burada yazılmış hekayə sabah Parisdə də fransız dilində də oxunda bilər. Ona görə Ələmdarın yazdığı bu hekayə şeirdən fərqləndirmək lazımdır. Çox əhəmiyyətlidir. Və bu yayıla biləcək, müxtəlif dillərə tərcümə olunub yayılacaq ki, baxın, görün, gələcəkdə də bizim nəsillər biləcək ki, bizim başımıza nə oyun gəldi. Burada mən yaşlı olan Kəlbəcərlər varsa, Bayram müəllim, onların yadında olar. Heydər Əliyev Kəlbəcərlərlə görüşəndə bir söz dedi. Oradaydın, Adil. Dedi ki, siz Kəlbəcərin nə qədər də ağırlı-acılı olsa, ağır günlərini yaddan çıxartmayın. Onları yazın, onları nəsildən nəsilə ötürün ki, gələcək nəsillər bilsin ki, bizim başımıza nə oyunlar açılıbdır. Bax,
həmin çağırışa, haradasa 96-da, 97-də o çağırışa mən olan bu bir reaksiya kimi qəbul edirəm ki, Ələmdar öz kəndinin tarixini yazdı. Şeir yazmaqla biz ermənilərə sübut eləyə bilməyəcəyik o torpaqla, amma hekayələrlə sübut eləyə biləcəyik. Ona görə mən bütün kəlbəcərlərə üst tutub deyirəm ki, bacaranlar, hekayələr kəndinizin tarixini yazın. Necə ki, Ələmdar öz kəndi, Ağca kəndinin tarixini yazdı. Bir kəndin tarixini yazdı, gözəl də yazdı. Sözümün sonuna mən də gəlirəm. Mən istəyərdim ki, bir məqama da diqqət yetirəsiniz. İnsan doğulandı, öləndi. İnsan doğulandı, öləndi. Vətən ölən deyil. Kim kimə qurban getməlidir? İnsan vətənə qurban getməlidir, vətən insana. İnsan vətənə qurban getməlidir. Amma nə elədik? Vətəni özümüzə qurban verdik. Faciə də buradadır. Faciə də buradadır. İnsan şərəfi ondadır ki, o doğulduğu torpağı qorumalı idi. Amma nə eləmək olar ki, burada mən nə Qarabağlıları, nə Kəlbəcərləri və digər vətənindən, torpağından digərcin olan insanları günahlandırmıram. Dövlət öcəyi dövlətidir. Bizim dövlət döyüldü. Öcək olduğuna görə də biz bu öcəyliyi dövlətdən gördük. Ona görə mən inanıram ki, o torpaqlara qayıdacaq, çünki güclü nəsil yetişir Ələmdar kimi. Ələmdarın özünün yetişdirdiyi güclü nəsillər var. Qayıdacaq. Amma mənim Ələmdarı bu əsərinə görə səmimi qəlbdən, ürəkdən təbrik edirəm. Ona uğurlar diləyirəm. Ələmdarın bu pionerlik hərəkətini, yəni öz kəndinin tarixini yazma təcrübəsini mən istərdim ki, digər Kəlbəcərlər də hər kəs öz kəndinin bax bu tarixini belə yazsın. Bu tarixini. Tarixi elə yazsın ki, o tarix sərhədləri keçə bilsin. Başqa dillərə tərcümə oluna bilsin. Və deməli, yeri gələndə bizə də deməli kömək olsun. Bir daha hamınızı salamlayıram. Ələmdarı sizə səmimi qəlbdən təbrik edirəm. Orxan, buradasan. Şalom, mənim çox sağ olun. Dəyərli fikirlərinizə görə minnətdarıq. Bəli, bu kitabın içərisində olan bəzi hekayələrlə bağlı bizim dəyərli çıxışlarımız məlumat verdi. Amma bu 118 səhifənin içərisində nə yoxdur? Bu 118 səhifənin içərisində həm insanların saflığı var. Həm insanların, biraz əvvəl də qeyd olunduğu kimi burada, bir-birindən məkan onların necə xarakterin dəyişməsi var. Burada vətən həsrəti var. Burada insanların, eyni zamanda belə deyək, cəmiyyətin bəzi çatışmazlıqları var. Bəzi tənqid olunası məqamlar var ki, burada qələm sahibi onu o qədər incə bir şəkildə, o qədər həlim bir formada, amma çox altın-qırmızı rənglə cızlaraq vurğulamaq istəyərəm ki, sərt tənqid eləyib ki, hər halda ondan bir çoxlarının indi də nəticə çıxarması çox vacibdir. Xüsusilə burada tənqidlər var və mən qeyd eləmək istəyərdim ki, bir qələm sahibini tənqid edəndə o daha məsuliyyətli olur. Onun tənqid etməsinin təsiri daha güclü olur. Buna görə də bizim cəmiyyətdə həmişə ədəbi tənqidçilərə ehtiyac var və bizim aramızda da həmin ədəbi tənqidçilərindən biri, çox dəyərli Əsəd Cahangir iştirak edir. Mən istərdim ki, Əsəd müəllimə söz verək. Əsəd müəllim də bu kitab haqqında yəqin ki, tənqidləri ola biləcək. Təşəkkür edirik. Salam, hörmətli müəllimlər, tələbələr, universitet ictimaiyyətinin nümayəndələri. Mən Bakı Dövlət Universitetini 92-ci ildə bitirmişəm və biz oxuyanda bu korpus yox idi, o gözəl küknar ağaclarının çevrələdiyi xiyaban yox idi. Universitetin həcmi biraz balacaydı. Və ona görə də mən bura gələndə istər-istəməz öz tələbəliyimi, illərimi xatırladım. Və bu gözəl təəssürata görə Ələmdara öz minnətdarlığımı bildirmək istəyirəm. Universitetin rəhbərliyinə,
başda belə müəllim olmaqla minnətdarlığımı bildirmək istəyirəm onun keçmiş məzunu kimi ki, o klassik ənənələri həm qoruyurlar, saxlayırlar, inkişaf etdirirlər. Çünki Bakı Dövlət Universiteti Azərbaycan belə deyək də, ziyalılığının, Azərbaycan təhsilinin məbədidir, ana məbədidir və yüzlərlə, minlərlə buradan ziyalılar çıxıb ki, ölkənin ictimai, siyasi, mədəni həyatında böyük rol oynayıblar və bugün kitabının görüşünə tələsdiyimiz Ələmdar Cavarlı da onlardan biridir. Mən Cangir müəllimin fikri ilə tamamilə razıyam ki, Ələmdarı həmişə mən ilk dəfə görəndə fikirləşdim ki, görəsən onun nə vaxtsa uşaqlığı və gəncliyi olubmu? Çox, zahirən çox gənc, yaraşıqlı bir oğlan. Yəni, amma gözlərində elə bir kədər var ki, var idi ki, Ələmdarın, bir müdrik kədər var idi ki. Mən onu ilk dəfə elə bir 10 il, 15 il bundan əvvəl görəndə o daha cavan idi. Və o kədərin mənalarını mən həm başa düşürdüm, mən başa düşmədiyim tərəfləri də var idi yəqin ki. Amma sonra onun bir-bir o şeir kitabları çıxdı, indi nəsr kitabı çıxdı. O kədərin miqyası, səbəbləri, motivləri də mənim üçün bir-bir aydınlaşmağa başladı. Və təəccüblü və təəccüblü deyil ki, onun birinci səbəbi təbiidir, torpaq itkisi ilə bağlıdır. Bu sadəcə bir parça torpağı itirmək deyil, bu ömrün müəyyən hissəsini, xatirələri, orada keçirilən anları itirmək deməkdir. Gələcəklə bağlı həm də itkidir, sadəcə keçmişlə bağlı bir şey deyil. Və amma gənc bir oğlanın bütün bu ağrını öz içinə yerləşdirərək, öz çiyinini alaraq daşıması və sözə gətirməsi, yəni hər adamın işi deyil. Çoxlu Ələmdarın taytuşları var ki, heç onları bu məsələlər o qədər də maraqlandırmır. Öz şən, xoşbəxt həyatlarını yaşayırlar. Açıq etiraf edirlər. Umurunda deyirlər belə bu məsələnin. Var belə gənclərimiz də var. Əlbəttə, vətən uğrunda canından keçən, qanından keçən bizim gənclərimiz də var. İstəyir hərbi sahədə, istəyir elm sahəsində, istəyir ədəbiyyat sahəsində, siyasi sahədə. Və xoşdur ki, Ələmdar birincilərin, yəni o neqativlərin yox, pozitivlərin sırasında dayanır. Məni təqdim eləyəndə tənqidçi kimi təqdim etdi və mən belə başa düşdüm ki, tənqid istəyir məndən, amma yəni elə mətn ola bilər ki, heç orada tənqidə yer olmasın. Yəni, tənqid etmək zəruri deyil ki, axı elə hökmən mən tənqidçiyəm və onun haqqında elə tənqidi fikirlər deməliyəm. Yəni, ola da bilər ki, mətndə tənqidi məqamlar olsun, hər şeyin iki tərəfi olur, amma bütövlükdə götürəndə məni bir məsələ maraqlandırdı ki, Ələmdar nə üçün şeirdən nəsrə keçdi? Buna səbəb nə oldu? Puşkin deyir ki, 26 yaşından sonra şair olaraq qalmaq istəyirsinizsə, uşaq olmalısınız. Şairlik insan qəlbinin körpəliyidir. O məsumluğudur, saflığıdır, uşaq körpəliyidir. Amma o belə ağılsız uşaq deyil, o müdrik bir uşaqdır. O 70 yaşında da uşaq olaraq qalır və yenə də şeir yazır. Belə şairlərimiz olubdur bizim. Bəzən görürsən ki, şeirlə başlayır, nəsrə keçir, bir də 70 yaşından sonra yenidən şeirə qayıdır. Çünki insan yaşlaşdıqca belə səmdə uşaqlaşır axı, öz uşaqlığına qayıdır. Və mənə elə gəlir ki, bu mənada şairlik bir az belə sözün müsbət mənasında anormallıqdır. Nə barədə? Yəni, sənin yaşın keçir, amma sən uşaq olaraq qalırsan. O, uşaqlıq saflığını saxlamaq hesabına. Amma normalda insan gənclik yaşından keçməlidir orta yaşa, sonra müdrik qocalıq yaşına keçdiyi kimi, müəyyən yaş dönəmindən sonra insanın şeirdən nəsrə keçməsi çox normal. Mən hesab edirəm ki, bu normaldır. Yəni, burada bu demək deyil ki, onun şairli istedadı tükəndi və yaxud da nəsə başqa bir hadisə baş verdi. İstedad öz formasını dəyişə bilər, amma tükənmir. Özünün ifadə formasını deməli dəyişir. Bir də Cangir müəllimin dediyi kimi görünür elə məsələlər var ki, onları şeirdə nəsirdəki qədər ifadə etmək olmur. Ələmdarın amma mən elə payımalarını oxumuşam ki, orada bir romanlıq mətləb var. Məsələn, bizim onun Respublika Prezidentinə müraciətlə, Ali Baş Komandana müraciətlə yazdığı çox möhtəşəm bir payıması var. Mən o payımanı oxuyanda bütün Azərbaycan xalqının qəlbindən keçən bir arzunun bədii poetik ifadəsidir o payıma. Və cavanlar içərisində mən çox gözləyirdim ki, bu mövzuda bir şiir yazan şair olacaq. Nəhayət, Ələmdar Cavarlı onu, o payımanı yazdı. Ələmdarın şeirlərində kədər var.
Özdə müdrik bir kədər var. Yurd itkisi ilə bağlı, şəxsən atasının vəfatı ilə bağlı, hansısa problemlərlə bağlı. Amma çox maraqlıdır ki, onun nəsri yumoristik ovqata söykənibdir. Bunun özü də bir müdrikləşmənin əlamətidir hardasa. Yəni, insan yaşının müəyyən bir dönəmindən sonra artıq daha da müdrikləşir və o dərdə bir qədər yuxarıdan baxır. Dərdə artıq yenilmir. Dərdə ironiya ilə, dərdə kinayə ilə yanaşır. O, Bəxtiyar Vahabzadənin bir sözü var, deyir ki, birləşir duyğunun dərinliyində sevincin zirvəsi, dərdin zirvəsi. Yəni, sevinclə dərdin birləşir, həm kədərli olur, həm də ironik olur. Bax, Ələmdarın burada toplanmış qızıl kino povesti və bir də 9 hekayəsinin əsas emosional, belə deyək də, özəlliyi orada kədərlə sevincin qoşalaşaraq, belə deyək də, vahid bir şeyə çevrilməsidir. Və bu hekayələr kitabı kimi təqdim olunub, mənə elə gəlir ki, amma bunlar daha çox novelladır. Yəni, novelladır nə üçün? Bayaqdan bir neçə hekayənin məzmunu danışıldı burada. Çünki onlar hekayədə elə bil ki, müəllif özünü stixiyanın belə deyək də, yazıcı ilhamının daha çox ixtiyarına buraxır. Elə bil ki, yazının selə aparır onu. Axırı necə qutaracaq, nə tər olacaq, bəlkə də yazıcının özünə o məlum olmur. Amma novellada yazıcı bir mühəndis çertiyocunu çəkən kimi, bir belə deyək, memar evin layihəsini verən kimi o mətni idarə edir. Mətnin birinci cümləsini yazanda artıq onun sonuncu akkordunun necə vurulacağını bilir. Hər şeyi o sona hesablayır artıq. Bütün mətin o son akkorda doğru gedir. Və amma yazıçının burada ustalığı ondan ibarətdir ki, o son akkord o qədər gözlənilməz olur ki, həm oxucu bundan böyük estetik zövq alır, həm də oxucunu güclü emosional təsir eləyir. Gözlənilməzlik effekti doğurur. Novellanın hekayədən əsas fərqi, bax, bundadır. Və məsəl üçün, burada bir hekayələrin bir çoxunda biz novella yazmaq çox çətin məsələdir. Yaxşı novella yazmaq məsələdir. Dünya ədəbiyyatında bunun ən böyük ustası fransız novellisti Mapassan sayılır. Yəni, bizim ədəbiyyat bir növ uzaq düşmüşdü novella janrından müəyyən müddətə. Amma bu bir nizamın dağılması ilə bağlıdır. Sanki yazıcı artıq öz mətninin sahibi deyildi. Mətn onun sahibi olmuşdu elə bil ki. Mətn onu idarə edirdi. Elə ki, cəmiyyətimizdə nizam yarandı, xaos aradan qaldırılır. Və yazıcı da öz mətninin ağasına, sahibinə çevrilir və onu idarə etmək qüdrətini bərpa edir. Onda artıq novella janrı, belə deyək də, önəm kəsb etməyə başlayır. Və məsəl üçün, buradakı hekayələrdən biri, Zurnaçı hekayəsində, bir bürokratik aparatda işləyən xırda məmur çox arzu edir ki, 20 ildən bəri onu da bir vəzifəyə qoysunlar. Ondan aşağı səviyyələri qoyurlar. Bu, bizim cəmiyyətimizin ən böyük sosial bəlalarından biridir. Sosial haqsızlıqdır bu. Bu, mövzu qoyulubdur. Nəhayətdə çox çəkdir. Hamı buna qınıyır, qohumları bu adamı kasıb olduğuna görə hörmət etmir, qardaşı ona təni edir pulsuz olduğuna görə, evdə arvadı ona təni edir maddi problemlərə görə, ürək istəyən paltarları geyinə bilmirlər, ürək istəyən yerdə istirahat edə bilmirlər. Bu, çoxlu insanların sosial problemidir. Və bu problemi tutub yazıcı, gətiribdir hekayə. Və nəhayət 20 ildən sonra nazir bu xırda məmuru zəng vurub çağıranda o cibindəki sonuncu 3 manatı verərək, aha, indi yəqin ki, artıq məni yaxşı bir vəzifə təklif edəcək xülyası ilə və sevinci ilə nazirin yanına gəlir. Hekayənin də bütün məzmunu sanki ona yönəlib ki, doğrudan da artıq bu dəfə bu adama iş veriləcək. O layiqdir çünki. Havada sabahlıdır, stajı çoxdur, filandır, heç bir qüsura yol verməyib 20 il ərzində. Və birdən-birə nazir ona nə desə yaxşıdır. Mənim bir qohumumun toy olacaq, ona bir toyda yaxşı zurna çalan lazımdır. Bəlkə siz ona bir yaxşı zurna çalan tapasınız. Görürsünüz, gözlənilməz final oxucunu bir şillə kimi tutur. Bu, yenə də problem həll olmur. Amma burada gözlənilməzlik effekti hekayənin uğurunu təmin edir. Ələmdarın hekayələrinin mövzuca bir neçə qismi bular. Biri sosial qismli hekayələrdir, biri, belə deyək də, torpaq itkisi ilə bağlı hekayələrdir, biri sənətin böyüklüyü ilə bağlı hekayələrdir. Məsələn, onun kino povesti, kino povestində kolxoz sədri ilə gənc
kino mexanik arasında mübahisə düşür. Xalxoz sədri deyir, hamı biçinə getməlidir, kino göstərmə. O da deyir, yox, biçinə nə dəxli var, mən kinomu göstərəcəm. İş gedir iclasa, ölüb öldürməyə çıxır az qala. Axırda gənc tərsliyə eləyir, kinonu gətirir, göstərir, amma xalxoz sədrinin qorxusundan heç kəs zala gedib oturmur. 3-4 nəfər də oturur. Xalxoz sədri bu öz qələbəsindən zövq almaq üçün gəlir, zalda əyləşir və Əsgər Atası filmi göstərilir, məşhur gürcü rejissoru Çıxıcının. Film o qədər maraqlı olur ki, xalxoz sədri özü oturur artıq filmə baxmağa başlayır və deyir, gedin o hamını çağırın, gətirin, qoy hamı gözəl filmə baxsın. Bütün xalxozçular təzədən bu dəfə xalxoz sədrinin göstərişi ilə zalda əyləşirlər. Yəni, bu sənətin qüdrətini təsdiq etmək, kino sənətinin böyüklüyü, ümumən sənətin böyüklüyü, onun qarşısında hər hansı bir problemin kiçikliyini göstərmək məqsədi ilə yazılmış və novella finalı, yenə də burada gördüyümüz kimi, gözlənilməz bir finalla bitən hekayədir. Ələmdarın Kəlbəcər itkisi, ümumiyyətcə Qarabağ itkisi ilə bağlı heykəlləri barədə, test imtihanlarının tutaq ki, ədaləti, sosial ədaləti bərpa etmək nöqtəyi nəzərindən cəmiyyətə müsbət təsiri barədə və bir çox digər sosial, siyasi, belə deyək, ictimai, məsələ, mənəvi əxlaqi məsələlərlə bağlı hekayələrini birləşdirən bir cəhət var. O cəhət də ondan ibarətdir ki, bizim cəmiyyət getdikcə kəmiyyət cəmiyyətinə çevrilir, keyfiyyət itir. Hər şeyin bir çoxunu istəyirik, amma keyfiyyətlisini istəmirik. Orada çox maraqlı bir detal var. Kənddəki toylarda, deyir, hərənin öz havası olurdu. Adil İskəndərovun belə deyək, Mehman filmində yadızdadır da, deyir, mənim öz havamı çal, Heyva Gülü çal. O, Kamilov ancaq Heyva Gülünü oynayır, o başqa havayı oynaya bilməz. Hərənin yəni öz sifəti var idi, öz siması var idi, öz, belə deyək də, obrazı var idi. İndi bu obrazı itir, sanki insanlıq kütləviləşir, kəmiyyət faktoruna tabi olur. Bax, bu ən ciddi problemlə də, yəni insanın öz şəxsi sifətini itirməsi, öz şəxsi havasını itirməsi, kütləviləşməsi, totallaşmasından da cəmiyyətdəki çoxlu sayda problemlər yaranır. Və məşhur fransız mütəfəkkiri, İslam dinini qəbul etmiş René Guénon özünün kəmiyyət zamanın əlamətidir adlı məşhur deməli, kitabında bu cəhətə toxunaraq deyir ki, bizim zaman kəmiyyət zamanıdır. Keyfiyyət faktoru aradan qalxır artıq. Və bu nöqteyi nəzərdən yazıçının bu qədər nəhəng bu dövrün fəlsəfi problemini kənddə kiminsə öz havasına oynaması və yaxud da oynamaması kimi detalda tapıb göstərməsi və onu ədəbiyyata gətirməsinin öz istedad əlamətidir. Mən bir dəfə İsa Muğanlı'dan soruşdum ki, müasir gənclərə müraciətlə siz nə deyə bilərsiniz? Onun ölümündən bir 5-6 il qabaq intervi eləyirdim ondan Azərbaycan jurnalı üçün. Dedim, mən onlara məsləhət görərdim ki, zərrədə küllü göstərməyə bacarsınlar, damlada dəryanı göstərə bilsinlər. Ələmdarın da bax, dediyim bu kitabdakı hekayələrinin bir çoxunda bu dediyim fakta daxil olmaqla balaca bir zərrədə dəryanı göstərmək metodundan istifadə eləyir. Bəlkə də fərqinə vararaq eləyir, bəlkə də fərqinə var. Niyə eləyir amma? Ona görə ki, Ələmdar öz bədii, poetik tipi etibarilə, dünya görüşü etibarilə, köhləri etibarilə, milli ədəbiyyatın cəmizə çox sıx bağlı bir qələm adamıdır. Bunun şiirlərində də görünürdü, şiirlərinin janrında, ifadə formasında, ideyalarında, obrazlarında. Bu, onun heykayələrində də görünür. Düzü mən Ələmdarın Ələmdar mənə kitabı barədə deyəndə və mən onun qızıl kitabının təqdimatına dəvət edəndə elə bildim şiir kitabıdır. Və amma kitabı alanda gördüm ki, o nəsirdir və ürəyimdən məşhur bir fraza keçdi. Şekspirin piyeslərindən birinə dediyi, Brut, sən də, yəni Ələmdar, sən də şeirdən nəsirə keçdin. Bunu bir dəb xatirinə edilən gediş hesab etdim. Və bir az ürəyimin hansısa dərin simlərindən bir təəssüf də keçdi düzün deyim ki. Amma hekayələri oxuduqca gördüm ki, yox, mən yanılıram və bu cür keçidi ancaq alqışlamaq olar. Mən kitab haqqında çox danışaram, amma Ələmdarın nə yaradıcılıq təbiətinə, nə ideyalarına, mövzularına o qədər də uyğun olmasa da, kitabının adına uyğun gələn Süleyman Rüstəmin bir misrasını improvizə etməklə fikrimi yekunlaşdırmaq istəyirəm. Oxuyun. Bir qızıl kitabəm mən, Cabbarlı soyadlı Ələmdarım. Əsəd müəllim, çox sağ olun. Bu alqışlar sizin üçündür. Minnətdarıq. Siz də çox sağ olun, amma
mən sizdən üzr istəyirəm ki, o mənə çıxışda verdiyiniz ki, mənə ayaq yeri verdiniz tənqid məsələlərində. Burada biraz o belə deyim də, sizin təklifinizə o qədər də əməl edə bilmədim. Çünki həm zalın autoriyası buna imkan vermir, həm də kitabın özünün səviyyəsi məncə buna imkan vermir. Və bu əslində mən o təklifi yazıcıdan icazə alıb ona görə verdim ki, o tənqidə də çox açıq bir yazardır. Uğur olsun, təşəkkür edirik hər birinizə, minnətdarıq. Və tənqid olmasa da, əgər bir yazıcı haqqında, bir şair haqqında, bir söz sahibi haqqında ürəkdən danışılırsa, xoş o qələm sahibinin halına. Və burada çıxış eləyənlərin də ürəyinin nə qədər dolu olduğunu hiss elədik. Nə qədər o sözlərin ürəkdən gəldiyini hiss elədik. Ona görə də nə xoş ələmdarın halına deyə bilərik. Və biraz əvvəl qeyd etdiyim kimi, bizim tədbirimiz qeyri-standart olması nəzərdə tutulur. Sözsüz ki, bizə də ayrılan bir vaxt var və bundan sonra, bu tədbirdən sonra da burada başqa bir tədbir nəzərdə tutulub. Müəllifin də bir təklifi var ki, mənim haqqımda o qədər xoş sözlər deyilir, o qədər geniş danışmaq istəyir hər kəs, amma biraz qısa olsa daha minnətdar olarıq. Çünki bundan sonraki tədbirdə digər tədbirin vaxtına girməyək. Odur ki, biz söz demək istəyində olan çox insan var burada və uzaq yol qət eləyib gələn insanlar var ki, həmin o insanlardan biri də bizim hər birimizin tanıdığı Azərbaycan Yazıçılar Birliyinin Rusiya Federasiyası üzrə katibi, dəyərli ziyalımız, Moskvadan təşrif buyurmuş Nəsib Nəbioğlu buradadır. Buyurun, Nəsib müəllim. Əziz həmvətənlər, əziz dostlar, əziz müəllimlər, tələbələr, mən də öz növbəmdə sizi səmiqətən təbrik edirəm. Bu tədbirə məndən uzaqdan gələn yoxdur. Moskva ilə Azərbaycanın arası haradasa bir 2300-2400 kilometrdir. Amma mən bugün çox sevinirəm ki, Ələmdar Cabbarlı dünən zəng elədi, məni bu tədbirə dəvət elədi. Kitabı mən oxumamışam, çünki mənim bura gəldiyim cəmi 4 gündür və 4 gündə Bakıya gələn kimi xəstələnmişəm. Ona görə həm səsimin dəyişməsinə görə və rabitəsi çıxışıma görə sizdən üzr istəyirəm. Amma mən bu zalda, deməli, 38 il bundan qabaq mənə Moskvaya getməyə zəmanət verən Cahangir Məmmətlini görürəm. Cahangir Məmmətli 80-ci ildə mənim Moskvaya getməyim üçün mənim xahişimi Qulu Xəlilovdan, mənim zamanətimin xahişi o kişi eləmişdi. Çox təəssüf ki, əvvəllər görüşərdik, son illər görüşmədik. Bugün mən Kəlbəcərin Axsaqqalı, yaxın, uzun illər dostluq elədim, Şahlar Əsgərovu görürəm. Bugün qohumum, şair, tanınmış şair Adil Cəmillə görüşürəm. Mən ümumiyyətlə bu 38 il ərzində Azərbaycanda yalnız 2 dəfə kitab tədbirində olmuşam. Biri Yaşlılar İttifaqının Nətavan klubunda, bir də bugün Ələmdar Cabbarlının qızıl adlandırdığı bu hekayələr kitabında. Mən hekayələri oxumamışam və hekayələr haqqında danışmayacağım. Mən Ələmdar Cabbarlını bir şair kimi tanımışam. İlk dəfə Ələmdar Cabbarlı haqqında mənə Şamil Əsgərov Moskvada demişdi ki, nəsə, mənim bir bacım oğlu var, çox qəribə şeirlər yazır. Sonralar Ələmdar Cabbarlının, səhv eləmirəmsə, bir kitabını mənə göndərdilər, özümlə bir ətəkdaş gəzdirirəm. O kitabları oxuyanda mən gördüm ki, həqiqətən Kəlbəcər ədəbi mühitinə yeni bir nəfəs gəlib. Kəlbəcər ədəbi mühiti, bilirsiniz, çox zəngindir. Adil Cəmir Kəlbəcər şairlərindən topullarını hazırlayıb, çap eləmişdi bir neçə eləvi, 100 şairin bir kitabı. Yəni Kəlbəcərdə Şahlar müəllim də qeyd elədi, 3 nəfərdən ikisi şeir yazır. İndi təbii ki, bu şairlərin içərisində zəifləri də var, o çəvir tatı, vur tatı eləyənlər də var. Amma o şairlərin içərisində Ələmdar Cabbarlı fərqlənir. Çünki onun öz deyim tərzi var, öz şeirlərinin hər bir misrasında, hansı mövzuda yazırsa yazsın, şeirlərinin misralarında poetik yük var. Yəni, o heç kimi yamsılamır. Bu qədim bir ərəb filosofu var. O deyir ki, poeziya aləmi elə bir şeydir ki, ətir saçan müxtəlif güllərin bitdiyi bir çəmənə bənziyir. Əgər adi bir adam həmin çəmənliyə gəlib çatırsa, şair olur. Çəmənliyə ad deyib keçirsə, dahi olur. Ələmdar Cabbarlı həmən o çəmənliyə gəlib çıxıb,
və onun o çəmənliyin də başlanğıcını bizim gözəl Kəlbəcərdən başlayıb. Yəni onun kökündə, onun bünövrəsində Kəlbəcər dayanır. İndi burada tənqidçilər ola bilsin ki, öz fikirlərini yaxşı deyəcəklər. Mən bir şey də demək istəyirəm ki, Ələmdarın poeziyasında əsas üç amildir. Biri Kəlbəcərin əsrarəngiz gözəlliyi, ikincisi Kəlbəcərin ədəbi mühiti, folklorumuz, zəngin folklorumuz, üçüncüsü isə onun işi. Çünki deyirlər, oğul dayısına oxşuyur. Şamil müəllim Ələmdar Cabbarlının doğmaca dayısı idi. Məni bu tədbirə dəvət elədiyinə görə Ələmdar Cabbarlıya səmimi təşəkkürümü bildirirəm və onu demək istəyirəm ki, Ələmdar, sənin qələmin güclüdür, qələmin iti olsun, yolun uğurlu olsun, yolun aydın olsun. Və burada bir şey demək istəyirəm, Ələmdarın şeirlərini oxuyursan, hansı mövzuda yazırsa yazsın, istər sevgi şeirləri olsun, istəyirsən vətən haqqında, ailələri haqqında, dostları haqqında, məşəhət mövzuları, hamısı fərqlidir. Onun bir sevgi şeiri var, deyir ki, izin ver sənə bir şeir, yazım özümü öldürüm, saçlarından bir tel göndər, asım özümü öldürüm. Çox gözəldir, yəni şair nə demək istəyir? O sevdiyi adama deyir ki, mən səndən icazə alıram, sənə yalvarıram, mən sənə amma nə qızıl verə bilmirəm, nə brilyant verə bilmirəm, mən sənə yalnız şeirlə müraciət eləyirəm. Çünki şairin də şeirdən başqa heç nəyə yoxdur. Yəni, bunları belə çox uzatmaq olar. Bir Ələmdar Cabbarlının çox qəribliyi ilə bağlı şeirləri var. Vətən həsrəti, Ağca kəndin o böyüdüyü məktəb illəri, qohumlar, kiçik vətənin həsrəti, bu ağır dərddir, hamımızın dərdidir, mən elə bilirəm. Amma mən sənə təskinlik vermək üçün deyirəm, Ələmdar, sən mənə bax, həmişə təskinlik tap. Sən bir qat qəribsən, amma mən iki qat. Çünki mən həm Kəlbəcərdən olmuşam, həm də Azərbaycanla. Mənim bir dostum var, Çanaqqalada yaşayır, bayaq şəkilini gördüm, Məmməd İsmail. Məmməd İsmailə Moskvada, biz onu 40 ilə yaxındır dostluq eləmişik. Bir daha Moskvada görüşdük, ona o qəribliyi ilə bağlı bir-iki misranı demək istəyirəm. Bu qərib ölkədə nə işimiz var? Bizimki qəlbimiz qəfəsə sığmaz. Qərib şairlərin ömrü boran qar üstünə bir sevinç yağışı yağmaz. Günü ayrı düşər günəş nurundan, qəm kədər ələnər yolları üstə. Özü yola salar öz tabutunu, vətənə uzanan qolları üstə. Səbirli yaradıb yaradan bizi, bizim yollarımız səbirdən çıxıb, bir gün o dağlara qaydasıyıq, qürbətdə qazılan qəbirdən çıxıb. De kimləri naha tutubdu bizi, kimin qarışına keçmişik Məmməd, ağlımız mı çaşıb qərib ölkəni özümüzə vətən seçmişik Məmməd. O dağlar küsübdü, yaxına qoymaz, nankor övladından üz döndərifdi, hər gecə yuxuma girir o dağlar, oyanıb görürəm, söz göndərifdi. Kədər içindəyəm, qəmir içindəyəm, döyür pəncərəmi qərib küləklər, bir quyuya düşmüş Məlik Məmmədəm, nə simuruq quşu var, nə də lələklər. Doğma yurt yenə də könlümə düşüb, bir səfərə çıxaq, duraq ayağa, götür qoy zamanı, gəlib yetişdi. Sən Tovuza qayıt, mən Dəli Dağa. Ələmdar, gün o gün olsun ki, biz Qoşdaşa, Dəli Dağa, doğma Kəlbəcərimizə qayıdaq. Təbrik edirəm sənə. Nəsməm, çox sağ olun, təşəkkür edirik. Qeyd edəyim ki, burada qələm sahibləri, bir xeyli sayda çıxış eləmək istəyində olan var. Bizim dəyərli tanımış şairimiz Ayaz Arabaşının İstəyi var ki, söz desin. Bir çox bizim media nümayəndələr var, tələbələr var. Hər kəs istəyir, söz desin. Hər kəs istəyir, Ələmdar müəllim haqqında xoş sözlərini paylaşsın. Və mən istəyərdim ki, elə bu anda Ayaz müəllimin fikirlərini eşidək. Onun da çox Ələmdar müəllimlə bağlı həm xatirəsi var, həm fikirləri var, həm yoldaşlıq eləyiblər. Dəyərli sözlər, buyurun sizin ixtiyarınızda. Çox sağ olun. Mən də öz adımla bu gözəl təmtəraqlı məclisi salamlayıram. Aparıcı təqdim elədi, xatirə, mən Ələmdarı təzə tanıyıram. Ümumiyyətlə, virtual aləmdə tanışıq, amma
birinci dəfədir ki, belə üzbəyüz özlə təsdiq eləyər. Bu məclis həm də ona görə gözəldir ki, poeziya üçün, söz üçün, ən dəyərli fikirlər üçün, hələ də o fikirlərin nəfəs aldığı, həyatda qaldığı bəlli olur və bunun ətrafında gözəl ürək sahibləri cəmləşir. Mən bayaq baxdım, o tablodakı şəkillərə baxanda Ələmdarın bir şəkilini gördüm. Göygölü istiqamətini göstərən bir tabloydu, bir tərəfdə də Kəlbəcəri göstərirdi, ox işarəsi. Ani fikrimdə hesabladım, 80 kilometrlik yol qalmışdı Kəlbəcərə gedib çatmağa. Bir anlıq Ələmdarın keçirdiyi o hissləri yaşadım, o qayaların dibində durub uzaq Kəlbəcərə baxmaq. O, uzaq o mənada ki, cəmi 80 kilometrdir. Gedib çatmağa nə var, amma heç cürə də gedib çatmaq mümkün deyil. Mən həmin hissləri bir dəfə Təbrizə gedəndə Arazın bu tayından Xudafərin körpüsünün üstdən o tərəfə baxdım. Çox az bir yol idi, çox az məsafədir, amma qət eləmək olmur. Bu ağrıları içində yaşadan şair, bu ağrılara dil verən şair, mən hesab edirəm ki, elə o bayaq dedilər, uşaqlıq çağı elə bil ki, olmayıb. Elə belə də olmalıydı, elə bu görkəmdə də olmalıydı, elə axsaqqal görkəmində, o ağrıların içindən süzülüb gələn şair də bu cür olmalıydı. Ümumiyyətlə, mən çox danışmaq istəmirəm. Kitabla bağlı da elə məlumatım yoxdur, amma Ələmdarın şeirlərini izləmişəm. Mənim üçün çox doğmadır, ruh yaxınlığı var. Mən özüm Gədəbəydənəm, amma o torpaqlara bağlılıq, Kəlbəcər torpağının da bizim təbiətlə eyniliyi. Hələ bir şeirimdə də yazmışdım ki, Kəlbəcər deyəndə Gədəbəydəki bütün ocaqların közü ağlayır. Ona görə də ağrı, dərd tək Kəlbəcərlərin deyil, tək deyək ki, Bakılıların deyil, Gədəbəylilərin deyil, Azərbaycan torpaqlarının hamısının, hamımızın, bütün yazarların, bütün şairlərin dərdidir. Mən Ələmdara həm can sağlığı arzulayıram, həm bu uğurlar ki var, o yaşadığı dövrdə gördüm, onun arxada yazılıb, bir çox təltifləri də var, bir çox uğurlara imza atıb. Daha böyük uğurlar arzulayıram və ümumiyyətlə, ən böyük uğur onu arzulayıram ki, Qızıl kimi oğlan Qızıl kitabının təqdimatını bir dəfə də Kəlbəcərdə keçirsin. Talib bizə o günü nəsib eləsin. Yəni, bu şablon ifadə kimi səslənməsin. Artıq bu cür ifadələrə də biz elə bil ki, heç o qədər də dərindən yanaşmırıq. O qədər də hisslərimizi tərpətmir. Amma doğrudan mən bunu arzulayıram ki, qoy Ələmdarın bir gözəl kitabı da, bir qızıl kitabı da təqdimatı isti suda olsun, Kəlbəcərdə olsun. Bütün Kəlbəcər ziyalılarına, Ələmdarı yetirən mühitə, torpağa təşəkkür edirəm və eşq olsun deyirəm. Sağ olun. Təbrik edirəm. Ayaz bəyəm, çox sağ olun. Təşəkkür edirik. Mən istərdim ki, auditoriyada bizim tələbələrimiz də bizim söhbətimizə qoşulsun. Onların da fikirlərini işləyəcək. Amma Ələmdarın bu ilk nəsr, deyək, formasında yazdığı kitabıdır. Amma bundan əvvəl Ələmdarın 10 kitabı nəşr olunub və daha doğrusu bu 10-cu kitabıdır. Bundan əvvəl 9 kitabı nəşr olunub. Bunlardan da bir neçəsi şeir kitablarıdır. Burada əyləşən tələbələr var, gənclər var. Ələmdarın şeirini bilən, əzbər bilən neçə nəfər var burada? Mən istəyərdim ki, bax, bir neçə əllər qalxıb burada. Bəli. Siz. İstəyərdim ki, yaxın gəlsin. Bax, elə Ələmdar Cabbarlının qələmindən çıxan bir şeiri elə auditoriyada əyləşib, bizi bayaqdan dinləyən kim varsa, məmuniyyətlə buyurun, mikrofonda biz onu dinləyək. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Mən də Ələmdar müəllimi sizi təbrik edirəm. Dəyərli ağsaqqallarımızdan, Şahlar müəllimdən, Adil müəllimdən özür istəyirəm. Ələmdar müəllimin yaradıcılığı böyükdür, amma Ələmdar müəllimin yaradıcılığının Kəlbəcər hissəsi ən şah hissəsidir. Ələmdar müəllim şeirlərinin birində yazırdı ki, Hara getdim gözlərimdə, səni daşıdım Kəlbəcər,
Dərdindən tamam qocaldım, oldum yaşadın Kəlbəcər. Gəlmədim, məni dara çək, adımı üzü qara çək, orada elə bir nərə çək, burada eşidim Kəlbəcər. Nə bir dərdindən halıyam, nə dərdindən aralıyam, arsız aşıq misalıyam, elsiz yaşadım Kəlbəcər. Elsiz yaşadım Kəlbəcər. Dərdimiz bölgüsündə, gözümüz vəd mürgüsündə, Bakının bu bürküsündə sənsiz üşüdüm Kəlbəcər. Sənsiz üşüdüm Kəlbəcər. Bir dənə üzr istəyərdim. Auditoriyaya baxıram, daha çox dominantlıq təşkil edən gənclərdir, cavanlardır. İstərdim ki, auditoriya uyğun bir şeir dediyim. Ələmdar müəllim bu şeiri mən yaşda olanda yazır. Sifəti tanışdı, üzü tanışdı. Bu qız zəmanənin öz uşağıdır. Məni görən gündən yalan danışdı, dedi inanacaq, söz uşağıdır. Üzdü işvə məni, üzdü naz məni. Bu yollarda az gözlətdir, az məni. Dedi kətdən gəlib anlamaz məni, dərə uşağıdır, düz uşağıdır. Düşündü atmağa nə var ki bunu? Özgəyə satmağa nə var ki bunu? Dedi anlatmağa nə var ki bunu? Əyri zəmanənin düz uşağıdır. Bitib yollarında qala bilərdim. Yarı öz halıma sala bilərdim. Mən ondan intiqam ala bilərdim. Xətrinə dəymədim. Qız uşağıdır. Çox sağ olun. Təşəkkür edirik, çox sağ olun, minnətdarıq. Amma adınızı bir daha istəyərdim ki, bütün hər bir burada əyləşənlər eşitsin və sizi bir tanıyaq. İstedad sahibi, çox gözəl qiraətçi ola biləcək bir gəncimiz. Təşəkkür edirəm. İmanov Ayxan, Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinin fəal üzvü. Təşəkkür edirik Ayxan, minnətdarıq, çox sağ olun. Və bizim aramızda Bakı Dövlət Universitetinin tələbəsi, Ələmdar müəllimin tələbəsi, Zəkəriyyə Qurbanov var, hal-hazırda mənim yanımda. Görmək imkanları məhdud olduğu halda bu günləri bir çox insanın qazana bilmədiyi uğurlara imza atmış. Universitet tələbəsi olmuş Zəkəriyyə qardaşımız buradadır. Biz bu alqışlar Zəkəriyyə üçündür və Zəkəriyyə də bugün Ələmdar müəllimin gözəl bir şeirini ifa edəcək. Dinləyək, buyurun. Çox sağ olun, təşəkkür edirəm hər birinizə, minnətdaram. Ələmdar müəllimi yeni kitabının işıqızı görməsi münasibətlə ürəkdən təbrik edirəm. Ona can sağlığı, yaradıcılığında uğurlar arzulayıram. Düzdür, mən Ələmdar müəllimin hekayələrini oxumamışam, inşallah onları da oxuyaram. Bugünə kimi Ələmdar müəllimi bir şair kimi tanıyırdımsə, inşallah bugündən sonra Ələmdar müəllimi artıq şair və yazısı kimi tanıyıram. Ələmdar Cabbarlının şeirlərində demək olar ki, bir kitab həsrət, bir kitab ümid, bir kitab üzüntü və eyni zamanda bir kitab ümid var. Onun bir şeyini səsləndirməzdən əvvəl bir şey deyim ki, Bəhmən Vətanoğlu yazırdı ki, şeir var ki, bir kitaba bərabər, kitab var ki, bircə şeir eləmir. Məhz Ələmdar Cabbarlının bir şeirində bir kitab inan və bir kitab ümid var. Şeirini səsləndirirəm. İstəyirəm bir tərəfə üz tutum, çəpər durur, hasar durur qarşıda. Həsrət məni elə yaman qocatdı, inanmışdım, Vüsal durur qarşıda. Yavaş-yavaş haqlayıram əllini, ya da ola, ya olmaya, bəllimi. Bilirəm ki, tapmayacam həllini, yaman çətin misal durur qarşıda. Hələ kefimizin çağ vaxtlarıdır, Hələ üzümüzün ağ vaxtlarıdır, hələ canımızın sağ vaxtlarıdır, ağrı durur, azar durur qarşıda. Hələ bəxtimizin xoş günləridir, bir də gördün o xoş günlər əridi, hələ ömrümüzdə iş günləridir, şənbə durur, bazar durur qarşıda. Yavaş-yavaş ömrün, günün dadı yox, Bir də gördün bu ocağın odu yox, Yekə-yekə danışmağın adı yox, Ölüm durur, məzar durur qarşıda. Ölüm sözü hardan düşdü dilimə, Neçə dəfə əli dəyib əlimə,
Qürbət eldə can vermərəm ölümə, Kəlbəcərə güzar durur qarşıda. Təşəkkürlər. Təşəkkür edirik. Getmə, Zəkəriyyə, getmə. Və dəyərli tədbir iştirakçıları, mən onu xüsusi vurgulamaq istəyirəm ki, tam səmimi deyim ki, bizim bundan xəbərimiz yox idi ki, Zəkəriyyə çıxacaq və burada şeir deyəcək. Bir daha bu alqışlar sizin üçündür. Və Ələmdar müəllim də sizi ayaq üstə alqışladı. Zəkəriyyə qardaşımız, çox sağ olun, təşəkkür edirik və sizə uğurlar, müvəffəqiyyətlər arzulayırıq. Çox sağ olun. Dəyərli tədbir iştirakçıları, biz davam edirik. Buyurun, buyurun. Biz davam edirik və qeyd etdiyim kimi bizim aramızda bir çox qələm sahibləri var, media nümayəndələri var, ziyalılarımız var, ictimaiyyət nümayəndələri var və demək olar ki, dünyada ən böyük dastan tərcüməçisi var bizim aramızda. Biraz əvvəl Nəsib müəllim də qeyd etdiyi Manas dastanını dilimizə tərcümə edən şair, filologiya elmləri üzrə fəlsəfə doktoru Adil Cəmil bizim aramızdadır. Buyurun, Adil müəllim. Mən də hamınızı salamlayıram. Doğma ocaqdayam. 40 il bundan əvvəl bu universitetin jurnalistika fakültəsini bitirmişəm. Yəni, Cahangir müəllim, bizim hörmətli müəllimimiz bayaq danışdı. Bir daha eşq olsun Cahangir müəllimə, bir şey belə gümrah çaban görək. Ələmdar haqqında çox danışmaq olar. Yəni, ayrıca bir, bəlkə də bir elmi sesiya keçirmək olar. Doğrudan da, yəni danışmaq üçün müəyyən əsas var, fakt var əlimizdə, amma burada çıxış eləmək istəyən insanlar var. Mən istəyərəm ki, onların da hüquqlarını pozmayım. Bizə şey demək istəyirəm, bizim boya başa çatdığımız Kəlbəcər mahalı daha çox sazın işığında, yəni bir poetik aləm quran bir mahaldır. Və burada bizdə ənənəvi bir şeir qaydası var. Ən çox gəraylı, qoşma, bu şəkildə təcnis, yəni tarixən belə olub və mənim hazırladığım o 100 şairin bir kitabı antologiyasında, bayaq qeyd elədi Şahlar müəllim, ən çox elə həmən ülgülər, həmən ölçülər, həmən qəliblər. Amma Ələmdar poeziyamıza gələndə, ədəbiyyatı gələndə, mən artıq ona ədəbiyyatımıza gəlmiş insan kimi baxıram. Yəni, doğrudan da o elə bir istedad sahibidir. Ələmdar o qəlibləri, o istirativləri qıra bildi. Bir fikir adamı üçün, bir təfəkkür adamı üçün o qəliblər əslində formal bir şeydir. Forma formal bir şeydir. Əsas özünü ifadə eləmək şərtidir və Ələmdarda sözün bütün çalarları ilə, bütün o bölgüləri ilə, parametrləri ilə özünü ifadə etmək bacarığı var. Yaşlıları arasında Ələmdar çox tez parladı və bayaq söhbət düşdü. Hörmətli dostum Əhsəd Cahangir qeyd edir ki, mən inanmırdım ki, Nəsirə keçsə. Mənim aləmimdə nədənsə nəyə keçmək yoxdur. Bilirsiniz, mövzu var ki, tələb eləyir məni Nəsir müstəvisində həll elə. Mövzu var, deyir, mən şeir kimi doğulam. Yəni, ədəbi janrları o belə bölgülərlə dəyərləndirmək ki, şair Nəsirə keçdi, ya Nasir. Nasirin şeirə keçməyi təəccüblüdür. Şairin elmə də keçməyi təəccüblü deyil, Nəsirə də keçməyi təəccüblü deyil. Mən belə düşünürəm. Çünki şair üçün o genişlik, o böyük bir, belə deyək də, meridian genişliyi var ki, yəni, şair bir təfəkkür adamıdır. Baxın, bayaqdan Ələmdarı şair kimi, nasir kimi burada hamı təqdir eləyir. Mən də o cümlədən. Amma Ələmdarın alimliyinə, elmi təfəkkürünə münasibət, yanaşma hələ ki burada bildirilməyib. Mən onu demək istəyirəm ki, Ələmdar həm də yaxşı bir alimdir. Yəni, alimdir. Səməd Vurğunun poetikası ilə bağlı yazdığı disertasiyanın rəyçilərindən biri də mən olmuşam, onun müdafiəsində iştirak eləmişəm. Ələmdar mükəmməl bir elm adamıdır. Yəni, bu gündə bu ali məktəbdə o bir müəllim kimi, alim kimi, pedagog kimi çalışır. Və yeni kitabına gəldikdə mən təbrik edirəm, o əlbəttə o kitabda gedən hekayələrin bir qismi elə mətbuatda çap olunub, o cümlədə mənim çalışdığım Ədəbiyyat qəzetində o aptek hekayəsi çap olunub. Bu hekayələrdə
bir yəni o həyatı həqiqətlərin bədii həqiqətə çevrilməyində yenə də Ələmdarın burada o şairliyinin gücünü gördüm mən. Çünki müşahidə şairdə məni qınamayın, Nasirdən də güclü olur. Şairlər daha çox hissiyat adamlardır. Amma bütün mənalarda yenə deyirəm, onu bölmək olmaz. İstər şair ol, istər Nasir ol, istər dramaturg ol, sənin dünya baxışında, dünyaya baxışında belə deyək, tamamilə fərqli bir şey olmalıdır. Və bütün təfəkkür insanları, o cümlədən Ələmdar da, bütün imkanlarından hər bir janrda hesab edirəm, bundan sonra da istifadə edəcək. Şeiri hər gün, hər ay yazmaq olmur. Nəsr belədir ki, oturub fikirləşib mövzunu qurub yaza bilərsən. Amma şeir doğulur, şeir yazılmır. Ələmdar, sənə arz edirəm ki, sənin şeirlərin də tez-tez doğulsun. Sən gözəl şairsən, gözəl nasirsən, yeni kitabınla bunu bir daha təsdiqləyirsən. Alimlik də sənin əbədi və əzəli peşən. Sağ ol. Adil müəllim, çox sağ olun, təşəkkür edirik və universitet tələbələrinin, eyni zamanda Ələmdar müəllimin çalışdığı fakültənin sevimli müəllimlərindən biri buradadır. Knyaz müəllim Aslan, Bakı Dövlət Universitetinin kafedra müdürü, dosent. Buyurun, Knyaz müəllim. Təşəkkür edirəm, çox sağ olun, minnətdaram. Amma mənim əlimdə qızıl yoxdur. Mənim əlimdə heç qızıl kitabı da yoxdur, şahlar mənim. Bilirsiniz niyə? Çünki Kəlbəcərin qızıl mədənləri indi yağların əlindədir. Bir də ki, təbiətdə ən gec, ən nadir tapılan qiymətli metallardan əsası qızıldır. Statistikaya görə dünya minnət olandan bugünə qədər yer kürəsində cəmi 150-200 min ton arasında qızıl çıxarılıb. Bu da qızılın xüsusiyyətlərindən biridir. Kəlbəcəri müvəqqət itirsək də, Kəlbəcər bizim olacaq, qızılımız bizim olacaq və mənim qardaşım, dostum, istedadlı şairimiz Ələmdar Cabbarlının qızıl kitabı da buna bir bədi işarədir, nidadır. Burada çox deyildi, Ələmdar Cabbarlı şair kimi özünü təsdiq eləyib, təkcə Kəlbəcər ədəbi mühitinin adını yox, Azərbaycan ədəbi mühitinin, mən biraz da böyüdürəm, çünki Ələmdar Cabbarlı şairliyi ilə dünyanın bir çox ölkələrində özünü sübut eləmiş Azərbaycan şairidir. Demək, beynəlxalq müstəvidə, beynəlxalq ədəbi mühitə çıxmış bir Azərbaycan şairi kimi şöhrətlidir. Bu bizim iftiharımızdır. Biz ev sahibiyik. Bakı Dövlət Universiteti də Ələmdar Cabbarı ilə fəxr eləyir. Ona görə fəxr eləyir ki, bizim adımızı, bizim şərəfimizi, bizim şöhrətimizi uzalarda tutmağı bacaran istedadlı bir şairdir. Bir fikrimi vurğulayım. Burada müxtəlif natiqlər ayrı-ayrı rakurslardan bu məsələyə yanaşdılar. Şairlikdən nasirliyə keçmək, nasirlikdən şairliyə keçmək. Ya ikisini paralel davam etdirmək, yaxud da ömrün müxtəlif anlarında hər iki sahəni inkişaf elətdirmək. Mənim aləmimdə şairlikdən nasirliyə keçmək uğurla nəticələnir. Nasirlikdən şairliyə keçmək qüsurla nəticələnir. Ədəbiyyatımız bunu təsdiq edir. Mən Ələmdarın təpədən dırnağacan şair olduğunun fərqindəyəm. Yerişi də, duruşu da, danışığı da, baxışı da, insanlarla söhbət eləməyi də şairlikdir. Amma mən Ələmdarın nasirliyə keçəcəyinə şübhə ilə yanaşmırdım. Şahlar müəllim dedi, burada apteksi hekayəsindən danışıldı. Mən o hekayəni oxuyanda Ələmdarın nə vaxtsa nasirliyə keçəcəyinə inanmışdım. Ələmdarın təhkiyəsi, Ələmdarın bədi ifadə vasitələri, Ələmdarın metaforaları, təşbihləri, epitetləri o qədər yerli yerindədir ki, bu adam günüz axşama sözlə oynayır. Əgər siz onun iş yerinə gəlsəniz, onun stolun üstündə heç nə tapa bilməzsiniz. O qədər kitablar var ki, Adil müəllim. Hər gün mütalə edir. Bəzən Ələmdarla söhbət edirsən, fikri qaçır. Baxırsan ki, da sənə qulağısını sıxıb yedirsən. Bəzi adamlar Ələmdardan giləylənir.
ki, mən söhbət edirəm, mənə qulaq asmır. Onda yadıma Qasım bəy Zakirin bir fikri düşür. Nadan adamlarla söhbət eləməkdənsə, oturub durmaqdansa, bir kitabla baş-başa qalmaq daha faydalıdır. Ələmdar nə elədiyini gözəl bilən bir insandır. Və həqiqətən, Ələmdarın o gözlərindəki o kədər, vətən kədəridir, vətən həsrətidir, təkcə Kəlbəcərin yox, Cəbrayılın, Şuşanın, Ağdamın, Laçının işğal altında olan bütün torpaqlarımızın kədəridir, Azərbaycanın düşdüyü bu faciələrin kədəridir, amma o kədərin içində bir inan boylanır, bir ümid boylanır. Ələmdarın özünün təbiətində də bir inan var, gələcəyə inan var. Mənim əlimdə Ələmdar Cabbarlıya həsr olunmuş xüsusi buraxışlardan biridir. Burada əyləşən hörmətli tələbələrimiz də, dəyərli ziyalılarımız da xəbərdardırlar ki, Ələmdar haqqında Azərbaycanın ən öndə olan söz adamları gözəl sözlər söyləyiblər. Və o insanlar hər sözü möhür kimi vururlar və hər adama o sözləri demirlər. Ələmdar məhz buna layiq olduğuna görə Ələmdar haqqında bizim Azərbaycanımızın ən dəyərli simaları ürək sözlərini söyləyiblər. Ələmdar bayaq şeirdə səsləndi, hələ 50-yə çatmağına çox olsa da bəlli olan adamdır. Özünü, sözünü təsdiqləmiş bir adamdır. Burada tələbələr fikir verirsiniz alqışlarla. Tələbələrimiz onu çox sevir. Burada pedagoglarımız əyləşib, iş yoldaşı kimi onu çox sevir. Tədqiqatçılar arasında alimliyindən burada danışıldı, alimlərimiz onu çox sevir. Şairlər və oxucular bir şair kimi onu çox sevir. Amma Nasir kimi özünü təsdiqləmiş Ələmdar Cabbarlını indən belə ədəbiyyatımız da çox sevəcək, ictimaiyyətimiz də çox sevəcək. Buradakı hekayələr və povest haqqında müəyyən təhlillər aparıldı. Ələmdar o qədər məsuliyyətli adamdır ki, bir məsələni bəlkə də yeri düşər, yeri düşməz deyim. Bu kitabın çap taleyi həll olunarkən çox məsuliyyət hiss edirdi. Qızıl kitabında povest və hekayələr yazsın, yoxsa yazmasın. Bildiyimiz kimi, dünyada roman janrı çox yayılıb, amma povest janrı çox azdır. Povesti var ya, təhkiyə, danışmaq, nəql eləmək sözündən götürülüb deyə və bir də bir bəla var, Əsəd müəllim daha yaxşı bilər. Azərbaycanda bir bəla var, roman yazmaq bəlası. Hekayə yazmağın nə olduğunu bilməyən adam, bayaq dediyiniz kimi, novella ilə hekayənin fərqini bilməyən adam, heç kimin xətrinə dəyməsin, yekə-yekə, bu ifadəni qəstədirəm, romanlar yazırlar. Özün məcbur edirsən, 10 səhifə, 20 səhifə, 30 səhifə oxuyursan, o tərəfə gedə bilmirsən. Nə süjet var, nə təhkiyə var, nə hekayəlik bir mövzu var, heç bir şey, boş cəfəngiyyat. Ələmdara mən ona görə yüksək qiymət verirəm ki, o fikirləşdi, nə yazır, nədən yazır, necə yazır. Sözünü ifadə edə bilirmi, özünü ifadə edə bilirmi, oxuzunu özünə cəlb edə bilərmi? Ələmdar, uğurlar arzulayıram. Sən uğura nail olmuşsan, amma mən istəyirəm ki, öz sözünlə özünə bir cavab verəm. Sabahını elə qur ki, sabah səndən razı qalsın. Allahdan əlini üzmə, Allah səndən razı qalsın. Çalış hər döyüşdən sağ çıx. Nahaqqı əz, özün haqq çıx. Hər sınaqdan üzü ağ çıx. Sınaq səndən razı qalsın. Əyilməsin başın təki, kim olsa da qarşındakı, elə yaşa başındakı papaq səndən razı qalsın. Qardaşım Ələmdar, bu vətən də, bu torpaq da, bu bayraq da, bu papaq da səndən razıdır. Eşq olsun sənə. Knyaz müəllim, təşəkkür edirik, çox sağ olun, minnətdarıq və qeyd edim ki, bu kitabın içərisində olan bütün hadisələr, bütün proseslər reallıqdan götürülmüş hadisələrdir. Hətta fikir versəniz, kitabın üz qabığındakı bu həyət, bu evin bir tərəfdən görünüşü məhz Ələmdarın Kəlbəcərdə, Ağca kənddə yaşadığı həyətdir. Yəni, bu kitab demək olar ki, reallıqdan götürülüb. Buradakı aqsaqqal da, oxuyacağınız o aqsaqqal da bu gün həyatdadır. Burada
görəcəyiniz, eşidəcəyiniz, oxuyacağınız o Mirzə də həyatdadır. Burada Aydın müəllim də həyatdadır. Yəni, hər biri bugün yaşanılan, baş verən hadisələr, hər biri reallıqdan götürülmüş hadisələrdir ki, Ələmdar müəllimin qələmi o qədər onu düzənə salıb, o qədər onu gözəl bir formada təsvir edib ki, biz onu əvvəldə də qeyd etdiyim kimi göz qırpmadan oxuduq. Və siz də ümid edirəm ki, həmin o sətirləri çox maraqla oxuyacaqsınız. Ələmdarın bu həddə gəlib çatması deyək, uğur əldə etməsi deyək, beynəlxalq tədbirlərdə iştirak etməsi deyək. Bütövlükdə Ələmdarın bir yazıçı olaraq, bir şair olaraq, bir müəllim olaraq bu səviyyəyə gəlib çatmasında sözsüz ki, ətrafda olanların Ələmdara stimul verməsi, onu həvəsləndirilməsi çox böyük rol oynayır. Və bu işdə bir nəfərin adını xüsusilə vurğulamaq lazımdır ki, həmin o şəxs də dəyərli ziyalımız, Azərbaycan Yazıçılar Birliyinin gənclər üzrə katibi, 525-ci qəzetin baş redaktoru Rəşad müəllim Məciddir ki, bizim aramızdadır və onun da bu tədbirdə ürək sözləri var. Buyurun, Rəşad müəllim. Çox sağ olun, gözəl sözlərə görə. Bura mənə çox doğmadır, mən Bakı Dövlət Universitetinin dostuyam. Eyni zamanda da bir neçə ay bundan qabaq burada 525-ci qəzetin 25 illik yubileyi keçirildi. Bu da mənim bizim həyatımızda mühüm hadisədir. Və bugün burada olmaq da çox mənim üçün xoşdur. Əvvəla Aşıq Şəmşir Mədəniyyət Ocağına onun rəhbəri, hörmətli mənim dostum, axsaqqalımız Qəmbər Şəmşiroğluna təşəkkür edirəm ki, belə bir kitabın əraya ərsəyə gəlməsində xüsusi rol oynayıb. Burada gözəl insanlar var. Mən Şahlar müəllimi burada görməyimdən şadam və bizim dostumuz, Moskvada yaşayan bizim ziyalımız, gözəl şair Nəsib Nəbioğlunu burada gördüm. Bakıda da telefonla danışmışdım, indi görürəm. Onu salamlayıram, çox xoşdur görmək. Alqışlardan görünür ki, bax bu tələbələr Ələmdar müəllimi necə çox sevirlər. Heç burada süni, nə bilim, kimisə təhrik eləməkdən deyil, ürəkdən alqışlayırlar. Bu da birinci növbədə Ələmdar Cabbarlının özünün qazandığıdır. Mən onun son illərdəki fəaliyyətini izləyirəm, bələdəm. Həm poeziya sahəsində, həm pedagoji fəaliyyətində onun tələbələrinin neçə dəfə görmüşəm, necə onları ədəbiyyata həvəsləndirir, necə onları irəli çəkir. Bir gənclər üzrə katib kimi bu zövq verib. Və bir neçə dəfə olub ki, bizim Türkiyədə hansısa beynəlxalq şeir festivallarında iştirak eləmək üçün Ələmdar Cabbarlının namizədliyini irəli sürmüşük. İctimai sahədə də fəaldır, həm Aşıq Şəmşir Mədəniyyət Ocağının fəaliyyətində, həm özünün qəzeti, digər ictimai fəaliyyəti. Və dünən mən bu tədbirə dəvət eləyəndə, mən saat 11-də Nərman Həsənzadə ilə də Logos mərkəzində görüş vardı, orada olacaqdım. Kitabı da göndərmişdi. Düzü mən kitabı elə bilirdim ki, şeir kitabıdır və şeir oxuyacağım kimi götürdüm, evə apardım ki, şeir oxuyacağım və məlum oldu ki, bu nəsr kitabıdır. Düzü mən təəccübləndim biraz. Amma elə ilk kino povestinin, ilk abzasının cümləsini oxuyan kimi mən gördüm ki, Ələmdar həm də gözəl nasirdir. Bugün bizdə bilirsiniz ki, cavanlar, gənclər çoxlu romanlar yazırlar, roman adı ilə kitablar buraxırlar, amma bir abzasdan artıq oxumaq olmur. Elə bircə səhifəsindən, həmin o hörmətli Əsəd Cahangir, yəqin ki, sən də oxumusan, bircə abzasından, təhkiyəsindən, cümlələrdən görünürdü ki, Azərbaycan dilində gözəl yazan bir nasir var və biz onu tanımağımızdan məmnunuq və o povestin özü, onun mahiyyəti isə çox xoş oldu mənə ki, burada indi həm Sovet dövrü, Sovet dövründə o ucqar kəndlər, kəndlərdəki o kolxoz həyatı, kolxoz sədrinin biraz diktatorcasına kəndə kino gətirən klub müdürünü işdən çıxartmaq istəməsi, onu partiyadan çıxartmaq istəməsi, cəmaatı ona təhrik eləməsi, eyni zamanda da kinonun, mədəniyyətin, incəsənətin alt mənada böyük təsiri, bir o qədər təzyiqə baxmayaraq klub müdürü kinonu gətirir. Sən demə, bu da Əsgər Atası filmiymiş və bu kolxoz sədrinin də oğlu müharibədə həlak olubmuş və bütün bu aqressiyasına baxmayaraq klub müdürünə qarşı o kinonun sadəcə olaraq 1-2 dəqiqəsinə baxandan sonra oturur və o filmi izləyir. Sonra da bütün kəndi o filmi izləməyə dəvət edir. Bu süjet, süjetin mənası, balaca bir əsərdə deyilən
müəyyən fikir mənə çox zövq verdi. Bu əsərə görə də, kitaba görə də çox mən təşəkkür edirəm, təbrik edirəm Ələmdarı və o kitabın adının qoyulduğu Qızıl hekayəsinin isə başlanğıcında necə kənddən çıxandan sonra itləri bağlı qoyublar və o itlərin ahı bizi tutacaq, biz onları atmadıq, nə bilim, bəlkə 2-3 günlüyə gəlmişdik deyə itləri bağlı qoyduq. Bax, o ovqat ki, bu əsərlərdə, bizim Qarabağla bağlı əsərlərimizdə dərin hissiyat yaradır, onu mən həmişə məni təsirləndirir və pessimistlik yaradır, əlbəttə bədbinlik yaradır. Amma bu bədbinliyin içində də mütləq əminlik olmalıdır, ümid olmalıdır ki, biz mütləq o kəndlərə, Qarabağa dönəcəyik. Bu ümid olmasa, heç yaşamağın bizim üçün mənası olmaz. Buna görə də mən arzu edirəm ki, gün gəlsin ki, biz yenə Aşıq Şəmşir Mədəniyyət Ocağının təşəbbüsü ilə Kəlbəcərin mərkəzindəki Mədəniyyət Evində Ələmdar Cabbarlının yeni kitablarının təqdimatını keçirək. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Nəsib Kəndov. Rəşad müəllim, çox sağ olun. Minnətdarıq. Təşəkkür edirik dəyərli fikirlərinizə görə və dəyərli tədbir iştirakçıları. Biraz əvvəldə qeyd olunduğu kimi Ələmdar müəllim Aşıq Şəmşir İctimai Birliyinin Mədəniyyət Ocağı İctimai Birliyinin fəal üzvlərindən biridir. Həmin tədbirlərdə iştirakçılardan, fəal iştirakçılardan, dəyərli iştirakçılardan biridir. Və bizim aramızda hal-hazırda Aşıq Şəmşir Ocağının bir nümayəndəsi iştirak eləyir. Və dəyərli ziyalımız Aşıq Şəmşir Ocağının nəvəsi, Aşıq Şəmşirin nəvəsi Cabir müəllim Qurbanov bizim aramızdadır. Mən istəyərim Cabir müəllimin də fikirlərini eşitək. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Mən də hər birinizi salamlayıram. İlk öncə icazə verin, Aşıq Şəmşir Mədəniyyət Ocağının rəhbəri Qəmbər Şəmşiroğlunun hər birinizə salamlarını çatdırım, təbriklərini çatdırım. Müəyyən səbəblərdən bu tədbirdə iştirak edə bilmir. Ələmdar müəllim haqqında burada çox geniş həyat və fəaliyyəti, yaradıcılığı haqqında çox geniş iştirak edənlər, çıxış edənlər çox gözəl, ətraflı sözlər deyirlər. Mən əlavə nəyəsə danışmağa ehtiyac duymuram. Sadəcə onu demək istəyirəm ki, Ələmdar müəllim yazılarının birində deyir ki, uşaqlığım ermənidə girov qaldı. Uşaqlığı ermənidə girov qalan bir şairin, bir yazıçının sözsüz ki, yazdıqları qələmindən tökülənlər niskil dolu olmalıdır. Bu, başqa cür ola da bilməz. Çox təəssüflər olsun ki, bu günləri belədir. Bugünkü günü bu işığına yığışdığımız Qızıl kitabı haqqında da açığı mənim də məlumatım yoxdur, təzə tanışlığımızdır. İndi inşallah oxuyarıq. Amma Ələmdar müəllimin şeirlərində mən də tanışam, oxumuşam. Çox gözəl, çox fərqli yazır. Hətta üç bəndlik bir şeirdə özünün fikirlərini çox dolğun ifadə edə bilir. Qızıl deyəndə bayaqları hörmətli professorlarımız da yenə qeyd elədilər. Qızıl Kəlbəcərlilər üçün bir neçə anlamda anlam daşıyır. Bunlardan biri də Kəlbəcərdə qızıl yataqlarının olması, Kəlbəcərdə qızıl kəlam sahiblərinin olması, Kəlbəcərdə qızıl qəfli insanların olması ham başa düşülür. Təəssüflər olsun ki, biz Kəlbəcərdə qızıl yataqlarımızı, məlumunuz olduğu kimi Dədə Şəmşirin əl yazmalarının girov qalması, yandırılması, biz onları orada girov qoya bildik, qoyduq, gəldik. Ancaq çox şükürlər olsun ki, bu günləri qızıl fikirləri olan Ələmdar Cabbarlı kimi gənc də olsa yazarlarımız var, onların fikirlərini ermənilər girov götürə bilməyiblər. Onlar öz qızıl kəlmələrini bu günləri geniş ictimaiyyətə çatdırmaq iqtidarındadırlar. Mən də bütün deyilən təbriklərə qoşuluram.
Əlamdar qardaşımı təbrik edirəm. İnşallah davamlı olsun, uğurlu olsun və arzu edirəm ki, növbəti brilliant kitabını çıxartsın, onu Kəlbəcərdə çıxartsın. Mən də bütün deyilən təbriklərə bir daha deyirəm, qoşuluram, sizi təbrik edirəm. Çox sağ olun. Cabir müəllim, çox sağ olun. Təşəkkür edirik dəstəyinizə görə. Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyinə minnətdarlığımızı bildiririk. Ümumiyyətlə, Kəlbəcər gənclərinə, bütövlükdə Azərbaycan ədəbi mühitində fəal olan gənclərə hər zaman dəstək olduqlarına görə və onun rəhbəri Qəmbər müəllimə biz sonsuz təşəkkürlərimizi bildiririk. Və qeyd edeyim ki, Ələmdar müəllimə bugün bir diplom təqdim edəcək ki, hansı ki bu İctimai Birliyin layihələr üzrə rəhbəri Həqiqət xanım Şükürova, biz onu dəvət edirik və Ələmdar müəllimə həmin o diplomu təqdim etməyi birlikdə izləyək. Buyurun. Salam əziz tələbələr, dəyərli ziyalılarımız, dəyərli kəlbəcərlərimiz, hər birinizi salamlayıram. Ələmdar müəllimi təbrik edirəm. Mən Ələmdar müəllimi tanıdığım üçün böyük fəxr hissi keçirdirəm. Ona görə ki, Ələmdar müəllim çox savadlı müəllim, savadlı şair, savadlı yazıçıdır. Həm də gözəl insandır, əsil dostdur. Ələmdar müəllim, arzu edirəm ki, siz yazıb yaradasınız doğma Kəlbəcərimizdə, inşallah Allah qismət eləsin. Və mən bizim dəyərli axsaqqalmış alır, mən sizi də salamlayıram, sizi də salamlayıram, bütün ziyalılarımız, hər birinizi salamlayıram. Və Ələmdar müəllimə dəstək olduğunuz üçün sizə dərin təşəkkürümü və minnətdarlığımı bildirirəm. Dəyərli ziyalımız Qəmbər Qurbanovun salamlarını çatdırıram. O bugün xəstə olduğu üçün bu tədbirdə iştirak edə bilmir. Ancaq Ələmdar müəllimin hər zaman fəaliyyətinə böyük qiymət verir. Ələmdar müəllim, mən belə düşünürəm ki, Qəmbər Qurbanovun, Sücayətin, Bəhmənin indi davamçısıdır. Uğurlar arzu edirəm müəllim sizə və Ələmdar müəllimə Aşıq Şəmşir Mədəniyyət Ocağının Dədə Şəmşir diplomunu təqdim etmək üçün, yəni Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyi vətənpərvərlik mövzusunda yazdığı əsərlərə görə filologiya üzrə fəlsəfə doktoru dosent Ələmdar Cabbarlı Dədə Şəmşir diplomu ilə təltif edilir. Təşəkkür edirik, alqışlar sizin üçündür. Minnətdarım, çox sağ olun. Təşəkkür edirik və qeyd edim ki, digər bir diplomu biz burada görəcəyik, hansı ki Qızıl Aypara Cəmiyyətinin nümayəndəsi onu təqdim edəcək. Buyurun. Mən də Nəvrid müəllim adımdan bağlı, Nəvrid Aslanov, cənabları, Milli Məclisin deputatı, deputatın adından fəxri fərmanla tərtib edibdir, Nəvrid Aslanov şəxsən. Təşəkkür edirik, minnətdarım. Çox sağ olun. Bəli, son iki çıxışımız qalıb bizim. Son iki çıxış israr eləyir ki, bizim bir Ələmdar müəllimin tələbəsi var. Ən böyük tələbəsi və ən böyük tələbəsi eyni zamanda bu gün Ələmdar müəllimin müəllim yoldaşıdır. Rəşad qardaşov, buyurun. Tələbələrin sevimlisi alqışlardan da görünür. Rəşad müəllim, buyurun, sizə eşidək. Orxan qardaşım, dərin təşəkkürümü bildirirəm. Mən Ələmdarın böyük tələbəsiyəm, həqiqətən belə deyirəm. Ələmdardan bir yaş böyükəm, amma Ələmdar mənə dərs deyib. Mən Ələmdarı ancaq universitetdə iş başında görürəm. Ona görə ona verdiyim dəyər, ona verdiyim qiymət ancaq müəllimlik aspektindən olacaq. Çox söz demək olar Ələmdar haqqında. Onun haqqında nə qədər xoş sözlər deyilsə, düşünürəm, kəmiyyət, keyfiyyət etibarilə tam onu xarakterizə eləməyəcək. Lakin dəyərli ziyalımız Şahlar müəllimdən bir dəfə fakültəmizdə görüş var idi. Şahlar müəllim, mən sizdən çox şey öyrənmişəm, sizə dərin təşəkkürümü bildirəm. Onun bir kitabı var idi, Qiymətləndirmə Meyyarım. Biz tələbələrə qiymət verəndə seçirik. 10 nəfərin içərisindən bu yaxşıdır, bu daha yaxşıdır, bu kafidir. 10 nəfərin içərisindən bir adama 5 veririk. Şahlar müəllim demişdi ki, 100 adamın içərisindən 10 əlaçı seçirik. 10 əlaçının içərisindən 1 əlaçı seçirik. Ələmdar müəllim 100-ün içərisində 10-luq, 10-luğun içərisində 1-cidir. Buna görə Ələmdar müəllimə təşəkkür edirəm.
Əlamdar müəllim gözəl yoldaşdır, gözəl qardaşdır. Əlamdar müəllim gözəl yol yoldaşıdır. Mən ona yol yoldaşı olmuşam. Əlamdar müəllim danışdığı qədər də həyatda necədirsə elə də görünməyi bacarır. Biz hər birimiz düşdüyümüz mühitə adaptasiya olaraq dəyişirik. Amma Əlamdar müəllimdə mən o dəyişkənliyi görməmişəm. Bu necə varsa elə elədir. Sizə fəaliyyətinizdə, əziz dostum, sağlam ruh, sağlam düşüncə və həmişə qələminizin əlinizdə olmasını arzulayıram. Əlamdar şairdir. Mən həmişə də ona xitabən şair demişəm. O da sağ olsun, hər zaman mənim yolumu gətirib. İndi iş elə gətirib ki, biz hər ikimizi dosentik, amma o mənim müəllimim olub. Hər zaman da mən onun böyük tələbəsi olmuşam. Deyir, qazanıb yıxsan da küllü daş qaşı, asta süratını biraz yavaşı. Atanı, ananı, qohum qardaşı, gözəl yoldaşı, itirmək asandır, tapmaq çətindir. Əlamdar gözəl atadır, əlamdar gözəl qardaşdır, əlamdar gözəl sirdaşdır. Onu itirməyək. Öpürəm səni. Təşəkkür edirik Rəşad müəllim, minnətdarıq, minnətdarıq. Əlamdar, bəli, Əlamdar Cabbarlı, həm də onu vurğulayım ki, gənc yaşlarından Azərbaycan Yazıçılar Birliyinin üzvüdür və bu Yazıçılar Birliyinin üzvü olmasına xeyir dua verən ruhun dərin hörmət və ehtiramla anırıq. Xalq şairimiz Qabil, bəli, məhz xalq şairimiz Qabilin övladı buradadır, Mahir Qabiloğlu. Məmnuniyyətlə sizi dinləmək istəyərdik. Buyurun. Hörmətli müəllimlər, tələbələr, ziyalarımız, mənim 1612 dostum var, Facebook dostum var. Onlardan biri də Əlamdar müəllimdir, yəni Şahlar müəllimi də tez-tez görürük. Və bu, bir məktub gəldi, əsasən əvvəl, axır vaxtlar viruslar gəlir. Amma baxdım, gördüm ki, Əlamdardan bir məktub gəlib. Yazıb ki, bən səni dəvət edirəm. Dedim, bir gün də rayona getməliyim, dedim, Bakıda olsam gələcəyəm. Dayıcan bir şey yazdı ki, bir söz yazdı ki, o sözün qabağında dayanmaq olmazdı. Dedi ki, məni Qabil müəllim qəbul edib yaxşıla bildiyinə. Ondan sonra fikirləşdim ki, atam hər hansı bir şeiri yox, iki sətir oxumasa və bəyənməsə, heç vaxt həmin adamı yaxında qoymazdı. Kim ondan xahiş eləsə də mümkün deyildi. Və bugünkü tədbirdə iştirakimin əsas səbəbi budur və məni də aparıcı təqdim eləyəndə yəni filoloq kimi, yaxud da ki, belə deyədim, mən o sahəyə xobbi kimi baxıram yazıçılığa, tərcüməçiliyə, publisist kimi yox, məhz Qabilin oğlu kimi. Mən əmirəm ki, bu günləri atam sağ olsaydı, bu təqdimat mərasimində də gəlib iştirak eləyərdi digər ziyalılarımız kimi. Mən bu kitabı oxuyacaqam. Özüm kitab oxuyan deyiləm, boynumu alıram, baxmayaraq ki, burada kitabxanaçılıq fakültəsinin tələbələri var, onlar bunu düzgün qəbul eləməyəcəklər. Amma iki nəfərin çıxışına görə, onlardan biri Cahangir Məmmədlidir, biri də Şahlar Əsgərovdur. Çox qəribə bir söz dedi Cahangir müəllim, mən yadımda saxlamışam, indi əvvəldə yaza bilmədim. Deyir, hətta it də başa düşür ki, ermənini öldürmək lazımdır. Yox, qanır ki, başa düşür, yox, qanır ki, ermənini öldürmək lazımdır. Sonradan Şahlar müəllim o hekayəyə toxunanda belə bir söz dedi ki, bunlar iftə bağlı olublar. Yəni ki, bu elə bir ki, kənd cəmaatının belə deyə, allegorik bir formasıdır, hücum eləyə bilməyiblər. Biri açılıb, o da gedib öldürür. Cahangir müəllim, Qulun müəllimdə də var o xarakter, sözü deyir, amma sonunu gətirmir. Onun mənası da belədir ki, it erməni hücum eləyib onu öldürəndə və bunu qananda. Ali Başkomandanın əmrini gözləmirdi. Amma biz gözləyirik 25 ildir. Burada bir tələbə şeir dedi, Kəlbəcərlə bağlı, çox belə şeirdir də, çox belə pafosla dedi, yanğıyla dedi, nə ilə dedi. Mən də bir şey demək istəyirəm də, yəni bu mövzu çox xatalı mövzudur, illa ki, o zonadan olan adamların belə deyək, yanında, yaxud da ki, digər qaçqın rayonlarımızda var. Bu dilqəmlə Şahbaz, bir də ki, Həsənov adlı bir adam onu, deyəsən, güllələmişdilər. Bu yolu gedirlər, anaların, deyəsən, qəbirlərini ziyarət eləməyə, düzdürmü? Bu gedəndə 5-6 dənə də bomba götürün, özürüzünə. Deməli, getmək mümkündür də, onlara İlham Əliyev demişdi ki, ora gedin. Hə, Şahlar müəllim.
Ürək səsidir. Deməli, ürəyinizin səsi yoxdur ki, gözləyirsiniz Ali Baş Komandanın tapşırığın, olsa hökmən gedəcəyik. Və bu barədə də şeylər deyirsiniz. Və yanı tökülürsünüz ki, ay Kəlbəcərim, ay Kəlbəcərim. Deməli, getmək olar. Və bu hekayəni nəyə görə oxuyacaq? Çünki ona görə oxuyacaq ki, bir var ki, bunu Cahangir müəllim dedi, Şahlar müəllim dedi, bir də var ki, bunu özüm oxuyum, dərk edeyim. Burada konkret olaraq, Ələmdar içində olanları verə bilir. Yəni ki, it də hətta bilir ki, erməni bizim düşmənimizdir, üzdən İraq qonşumuz deyil, üzdən İraq yaxşı sözdür. İkinci hekayə, Şahlar müəllim mən bağışlasın, aptek hekayəsidir, aptekçi. Aptekçi sözü yoxdur da, gəlin indi. Necə ki, vaxtı ilə Mirzə İbrahimov kəndçi qızı əsərin yazdı, kəndçi sözü yoxdur, onu ədəbi dilimizə gətirdi. Əcrası sözümüz var. İndi biz deyək ki, aptekçilik fakültəsi. Ev dilində deyilən. Buyurun. Mən də bilirəm də, kəndçi də ev dilində deyilən şeydir. Mən Ələmdara uğurlar arzulayıram. Və çox xoşum gəlir onun səhifəsindən. İnsanı ilk dəfə oxumaq istəyəndə, nəsə bir şeydən, yəni tanımaq istəyəndə o fikri cəlb eləyir. Müxtəlif formalar. Məsələn, bu yaxında seçkilər qabağı Vidadi İskəndərli də diqqəti cəlb edir. Nəyə görə? Söyüdüyü söyüşlərlə, belə deyək. Amma insanlar var ki, yaxşı mənada diqqəti cəlb edirlər. Ələmdarın bir gördüyü iş budur ki, Kəlbəcərdən olan ziyalıları, Kəlbəcərdən olan tanımış adamları öz səhifəsində olan ad günündə də, dünyadan köçəni varsa, onların ölüm günündə də və təbliğ edir bunu. Bunu hər adam eləməz. Amma bir dəvə də görməmişəm ki, yəni mən rast gəlməmişəm ki, özünün hansısa hekayəsin orada təbliğ eləsin. Yəni bu, belə deyək də, bunu aradan qaldırsın bu geriliyi. Minnətdarlığımı bildirirəm. Məni dəvət elədiyinə görə çox şad oldum. Universitetin tələbələrinə çox minnətdarlığımı bildirirəm ki, böyük maraqla gəliblər. Burada iştirak edirlər. Səhərdən baxıram, kim yaxşı danışır, ona diqqətlə qulaq asırlar. Kim pis danışır, bir-birləri ilə söhbət edirlər, yaxud da ki, telefonla oynayırlar. Yəni, biz də o vaxtı belə idik. Və bir dənə şey də istəyirəm, söz vermişsiniz, ürəyimi açım. Kitabxanaçılıq fakültəsi fanatiklərin oxuduğu bir yerdir. Nəyə görə? Bir türk burada bir firma açmışdı, onlar bəkçi deyirlər, biz gözətçi deyirik, gözətçi qoymuşdu. Ona 100 dollar maaş kəsdi o vaxtı, yəni 93-94-də. Biz dedik ki, aman Allah, bu niyə bula çox idi? Onda da maaşın, alim maaşı, o Dilən, Fahmettinin Dilən, Profesor Dilən şeirinin yazıldığı vaxtları idi. Və dedi ki, 100 dollar olmaz ki buna vermək, dedi ki, çoxdur da, heç olmazsa 50 verir, yəni yaxşıdır da, belə deyək. Dedi ki, mən buna 100 minlik mal verirəm və buna 100 dollar pul verirəm. Kitabxanaçılıq fakültəsinin müəllimlərinin ən böyük bədbəxtçiliyi ondan ibarətdir ki, öz tələbələrinə başa salırlar ki, kitab böyük sərvətdir, kitab milli sərvətimizdir, kitabdan böyük mənbə yoxdur, oxuyun, təbliğ edin. Və onlar sabahları kitabxanaya gedib işləyəndə onlara 150 manat maaş verirlər. Diqqətimə görə, sağ olun. Çox sağ olun. Çox sağ olun. Salam Qədirzadənin bir dostu var idi, Yaçı Salam, Ağa Şərif adında, Buzovnada yaşayırdı. Bu kitab dəftərdən uzaq bir adam idi, kəndçi adam idi də, belə də, bostançılıqla məşğul olurdu. Salam bunu atamdan tanış eləmişdi. Babam da həmişə kitabı çıxanda gedirdi ora, otururdular, yivçirdilər, yazırdı üstünü, təqdim edirdi. Bir dəfə Salam zəng elədi, ay qabir, Ağa Şərif oxuyan deyildi, əsən buna niyə kitab aparsan? Deyir, aparam, otururur, sonra kitab pişirirlər, çüşbərə pişirirlər və sonda da yoruq kitabı. Mən də qaydıram dala, dürək yaxşıdır da, ver kitabı, al kutabı. Bu belə, ona görə də mən kitab təqdimatlarına gələndə əsasən, kitabı da hələ almamışam, amma birinci verirəm. Bu mənim, belə deyək də, növbəti sonuncu kitabımdır, bu da tərcümə kitabımdır, axırıncı çıxan iki kitabım. Leyla xanım.
Sağ olun. Təşəkkür edirəm Mahir müəllim. Minnətdarıq bu alqışda sizin üçün də. Minnətdarıq. Çox sağ olun. Çox sağ olun. Həm də qabil müəllim üçün də alqışlar. Bəli, əlbəttə. Bu həmçinin bu alqışlardan ruhunu dərin hörmət və ehtiramla anladığımız Qabil müəllimə də pay düşür. Allah rəhmət eləsin. Dəyərli tədbir iştirakçıları, qeyd edim ki, burada söz demək istəyində olan çox insanlar var idi. Demək olar ki, həm tələbə yoldaşları, həm dostlar, həm müəllim yoldaşları, hər kəsin ürəyi doldu. Ələmdar haqqında çox nələrsə danışmaq olar. Bir insan olaraq onun haqqında nələrsə danışmaq olar. Bir müəllim olaraq onun haqqında nələrsə danışmaq olar. Və burada çox dəyərli fikirlər səsləndi, çox dəyərli sözlər deyildi. Mən artıq sözü verəcəm Ələmdar Cabbarlıya. Ələmdar Cabbarlıya sözü verəcəm. O istəsə, kimə istəsə söz verə bilər. Amma bir nəfərə. Bir nəfərə. Və əlavə olaraq, mən bayaqdan aparıcı kimi danışıram. Amma istəyərdim ki, Ələmdar müəllimlə bağlı bir-iki məqamı da xüsusi vurgulayım. Mən burada danışmağımın səbəbində, kökündə hərflər dayanır. Hansı ki, o hərfləri birinci dəfə o tayasının ətrafında, o tayasının dibində Ələmdar Cabbarlı mənə öyrədib. 4 yaşımda. Bəli, 4 yaşımda. Bax, gördüyünüz bu kitabın üz qabığındakı şəkilin olduğu kənddə Ələmdar Cabbarlı o tayasının dibində mənə ilk dəfə hərfləri öyrətdi. Və mən gedib evdə dedim ki, mən əlifbanı oxuya bilirəm. Valideynlərim təəccübləndi ki, doğrudan sən əlifbanı oxuya bilirsən. Mənə açıb bir-bir, hər ikisi müəllimdir valideynlərim, bir-bir hərfləri göstərəndə mən çox rahat bir şəkildə bu A hərfidir, B hərfidir, C hərfidir. Yəni, bütün bunların hamısının ifadə. Kim sənə öyrətdi? Ələmdar öyrətdi. Ələmdar mənim əmim oğludur. Həm də mənim əmimdir. Atamın əmisi oğludur. Aramızda 2 yaş fərqimiz var və Ələmdardan mənim bir xahişim var. Ələmdar, biz Kəlbəcəri, Ağca kəndi ancaq yuxularımızda görürük. Mən tam səmimi etiraf edim ki, mən bu kitabda və bu kitabda yazılan sətirlərdə Ağca kəndi gəzdim. Kəlbəcəri gəzdim. Mən Ələmdardan bir xahiş edim, bir xahişim var və bir yalvarış xahişi var ki, bizi sətirlərdə heç olmaya o kəndi gəzməkdən məhrum eləməsin. Yazsın! Buyur. Çox sağ olun. Mən Orxan, mən şöhrətli, yəni biraz ola bilər ki, nitqimdə rabitəsizlik olsun. Yəni adətə mən tələbələrim qarşısında nitqimdə bu qüsurlar olmur, amma tələbələrim də bağışlayam. Hamıya minnətdaram, hər kəsə. Birinci, bax, burada birinci çıxış eləyən Cahangir müəllimlə, Şahlar müəllimlə, Rəşad müəllimlə, Nəsib müəllim, Adlarını çəkmə, Əsəd müəllim. Hamıza çox təşəkkür edirəm. Çox böyük əziyyət çəkmişsiniz. Və axıra qədər oturduz, dinlədiniz. Hər birinizin qarşısında baş əyirəm. Tələbələrimə, hamıza minnətdaram. Mənim səbr eləmişsiniz, dözmüşsünüz. Mən uzun danışmayacağım. Amma xahiş edirəm, mənə də qulaq asasınız. Amma mən öz çıxışımın müəyyən hissəsini burada bəzi dostlarım var, onlara verəcəm. Yəni, öz çıxışımdan kəsirəm. Burada çoxlu, yenə deyirəm, danışmağa haqqı olan insanlar var. Kəlbəcəri ədəbi mühitinin tədqiqatçısı İlham Əhməd oturub. Sizi salamlayam, İlham əlim. Mən həmişə demişəm, bizi aşıqlar adətən Kəlbəcər şairlərini aşıq məclislərində oxuyurdu, amma İlham müəllim bizi akademik səviyyəyə qaldırdı. Yəni, aşıq da böyük səviyyədir, amma elmi baxımından, yəni akademik səviyyə. İlham müəllim, çox sağ olun. Burada dünya çempionu var, Azərbaycan Şaolin Federasiyasının prezidenti, mənim Rafiq qardaşım. Sizi də salamlayıram. Mənim ən yaşlı müəllimim, Profesor Bayram Allahverdiyev iştirak edir, onu da salamlayıram. Hər kəsi, Əli müəllim, sizi də salamlayıram. Çox minnətdaram bugünkü tərtiblərə görə. Mən bir az sonra fikirlərimi çox qısa deyəcəyəm, dediyim kimi çıxışımın vaxtından və tələbələrin də yəqin ürəyincə olacaq. Burada bir gənc şair iştirak edir, adətən gənclərə gec söz verilir və mənim bir şair dostum var, deyir ki, 50 yaşda mənə gənc deyə məni qoymadınız şair olmağa. Yəni, gəlib 50-ni haqlayır yenə də. Rəşad Məcid gənclər üzrə katibdir, ən gənc yazıcı ilə Rəşad Məciddir. Onu da salamlayır Rəşad müəllim. Həm ruhu baxımından, həm görünüşü baxımından. Mən gənc şair var burada, mənim dostum satirik şairdir. Biz hamımız deməli, fərqli, o tamam fərqlidir. Əvəz Qurbanlı. Əvəz Qurbanlı, mən öz çıxışımın bir hissəsini sizə verirəm
və sizin o məşhur şeiriniz var, onu da deyin, məzələndi. Hamını salamlayıram. Çox sağ ol, Əlimdar müəllim, söz verdiyinizə görə. Yəqin ki, burada çox danışmaq, gəl çox istərsən Füzuli, İzzətin az et sözü kim çox olmaqdan qılıbdır, çox əzizi, xarı söz. Həm bu baxımdan, həm də vaxt azlığı baxımdan Əlimdarın yaradığı şəxsiyyəti haqqında danışmağa vaxt olmayacaq. Ona görə də elə birbaşa istəyirəm, keçəm sizin dediyiniz o şeirə, satirik şeirə. Satirik deyəndə biraz yumoristik şeirdir. Satirik şeirlərin indi biraz zamanı deyil. Bilirsiniz ki, yəni indi satirik şeirlər dəbdən düşüb. Sabirlə gəldi, Baba Pünhanla bitdi, getdi. Nəsə, başı çox ağırıqmayım. Girdi bu rədif beynimə ki, A məzələndi. Girdi bu rədif beynimə ki, A məzələndi. Təbimlə qələm dəftərimə əla məzələndi. Çox sözləri ram eyləyərək beytə oturtdum, şıltaqlıq edib bir iki misra məzələndi. Derdim məzələnmək sözünü ciddi yazım mən. Mən ciddinə getdimsə də məna məzələndi. Heyf, eşqə yaraşmaz bu rədif. Heyf, eşqə yaraşmaz bu rədif. Yoxsa deyərdim, səhraya salıb Məcnun Leyla məzələndi. Saqi dolanıb hər kəsə bir cür məzə verdi. Çatdıqda mənə ya doladı, ya məzələndi. Dövrana nə etdim axı bu gərdişi dönmüş. Mənlə məzələndicə elə, ha məzələndi. Dünyanı bu əl boyda əvəz, çox ələ saldı. Axır bu uşaqla qoca dünya məzələndi. Çox sağ olun, diqqətinizə görə. Yadımdan çıxdı bir şey qeyd edeyim, yəni Əlimdar müəllim deyir ki, burada gənc şair. Əlimdar müəllimin ilk tanışarısı bir 10-15 il bundan qabaq, mən onda gənc şair idim. Təbii ki, gənc simvolik mənada deyil. Bir də mən axıra saxlamaqda belə fikirləşəm ki, öz hekayələrini o gözlənilməz sonluqla bitirir və öz məclisində istəyir ki, belə gözlənilməz sonluqla. Təbii ki, çox sağ olun. Hacı buradadır tələbə. Tələbələr çox böyük zəhmət çəkir və çox xahiş ediblər ki, tələbələr adından bir nəfər danışsın. Məncə, anlayışına qarşılayır. Təşəkkür edirəm, Əlimdar müəllim. İlk öz onu qeyd edirəm ki, Əlimdar müəllim mənim ən böyük müəllimlərimdən biri, həm də ən yaxın dostumdur. Çünki Əlimdar müəllim mən birinci kursda olandan etibarən mənə düzgün yol göstərdi. Mənə elmli, savadlı olmaq öyrətdi. Buna görə də Əlimdar müəllimə şəxsən öz minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm, Əlimdar müəllim. Yazın, yaradın və qələminiz davamlı olsun. Sağ olun. Təşəkkür edirik. Hər birinizə minnətdarımızı bildiririk. Dəyərli tədbir iştirakçıları. Demək olar ki, bir çox tədbirlərdə zalın yarıdan çoxu boşalır. Bu qədər uzun çəkən tədbirlərdə. Amma bizi dinlədiniz. Burada çıxışları dinlədiniz. Bu onu göstərir ki, və yorulmadan da alqışladınız. Bu onu göstərir ki, Əlimdar müəllimin kitabının işığı hələ daha çox uzaqlara gedəcək. O işıq ki, bu qədər insanı bu araya yığa bilibsə, o işıq bütün ölkəni əhatə eləyəcək. Nə bilmək olur, bəlkə gələcəkdə çəkiləcək dünya miqyaslı bir kinonun ssenari müəllifi olacaq. Mən buna inanıram, mən bunu istəyirəm və mən arzu eləyirəm ki, bu kitabdan hər kəs də olsun. Odur ki, buyurub ki, yuxarı hissədə siz lojadan kitabı əldə eləyə bilərsiniz və müəllifə imzalatdıraraq burada söhbəti gedən o povestləri, hekayələri oxuyub zövq ala bilərsiniz. Çox sağ olun, minnətdarıq. Və son kəlməniz varsa, Əlimdar müəllim, buyurun. Çox sağ olun. Əsas məqamda qalxmayın, xahiş edirəm, mən sözlərimi indi deyirəm. Bayaqdan təqdimat edin. Əvvəla bu güllərə görə çox sağ olun. Hər birinizə minnətdarım. Bu güllər xanımların əlində daha gözəl görükür. Mən birim bunun Fərqanə xanım, sizə bağışlayıram, gəlin. Bizim çox görkəmli şairəmiz Fərqanə Mehdiyeva. Çox sağ olun. Sonuncu deməli, tələbələrdən xahiş edirəm, əyləşsinlər, çox xahiş edirəm. Mənim burada müəlliməm əyləşibdir, Nailə xanım, mənim gözəl müəlliməm, buyurun.
Bir daha hər kəsə minnətdaram. 2 dəqiqə yekunlaşdıram. Mənim 6 yaşım var idi və atamla, anamla Kəlbəcərə getmişdim. Biz Ucqar kənddə yaşayırdıq. Və orada bir əfsanəvi muzey var idi, Kəlbəcər muzeyi. Şamil Dəldağın muzeyi idi. Və məni apardılar o muzeyə. Şamil müəllim mənim dayım da Allah rəhmət eləsin. Dayım orada mənə bir qırmızı üstlü dəftər verdi. Və dedi ki, sən buna şeir yazarsan. Mən şeir zat yazmırdım. O dəftəri gətdim 2 ay, 3 ay. Elə bil, hər o dəftərə baxanda utanırdım ki, bunu dayım mənə verib, amma mən niyə ona şeir yazmıram? Və nəhayət bir gün o dəftərə şeir yazdım və yol oradan başladı. Allah şahım mənim dəri onu şad eləsin və onun övladı burada iştirak edir. Danışmaq istəmədi. Kəlbəcər Tarix Diyarşınaslıq Müzeyinin direktoru Bərzan mənim. Çox sağ olun iştirakə görə. Mən bu tədbirin təşkilatçılığına görə ilk növbədə Bakı Dövlət Universitetinin rektoru, çox hörmətli akademik Abil Məhərrəmova təşəkkür edirəm. Bu ki, bu zalı bizə verdi və tək o zalı verməyib. Abil müəllim məni 25 yaşında universitetə müəllim götürüb və 25 yaşında mən birbaşa auditoriya girmişəm, laborant yox, plan yox. Müəllim keçmişəm və ilk dərsimdə maraqlıdır ki, mühazirə dərsi olubdur. Sonra mən müdafiə eləyəndə mən prosedura görə birinci baş müəllim keçməli idim, amma Abel müəllim mənə birbaşa dosent deməli vəzifəsinə keçirdi. Üstümdə böyük haqqı var, ona böyük minnətdarımı bildirirəm. Kitabın çapında göstərdiyi köməyə görə, bugünkü tədbirin təşkilatına görə bizim axsaqqalımız Qəmbər əmiyə böyük təşəkkürümü bildirirəm. Allah ona can sağ versin. Hər zaman mənə dayaq olan bütün işlərimdə, belə deyək, rəsmi münasibəti qoyaq qırağa. Böyük qardaşım kimi yanımda olan millət vəkilimiz Cavid Qurbanova minnətdarımı bildirirəm. Hər birinizə minnətdarımı bildirirəm, əziz dostlar. Orxana təşəkkür edirəm. Orxan çox yaxşı idarə elədi bu tədbiri. Orxan deməli deyir ki, mən ona hərif yazmağı öyrədirəm. Orxan da mənə 2 şeir öyrədir. Mən deməli orta məktəbdə oxuyanda 2 sinif yuxarı oxuydum Orxandan. Mən ayaqqabımı düz geyinə bilmirdim. Hər gün deməli dərsə gedəndə ayaqqabımı geyindim. Gedirdim Orxan gilə. Deyirdim Orxan düzdür. Ya deyirdi ya düzdür ya deyirdi tərsdir. Mən belə gedirdim. Evlərimiz yanbayandır. Və bir də nəyi öyrədib? Orxan mənə nəyi öyrədib? Bankomatdan pul çıxartmağı. Mən bankomatdan pul çıxarda bilmirdim, onu da birinci Orxan. Əlbi pula çatdırıb Orxan. Sənə çox sağ ol deyirəm, təşəkkür edirəm. Və sonda, istəyirəm sizə bir şeir oxuyum. Adətən, deməli bu, müəllifə şeir oxuyur. Baxmayaraq ki, nəsir tədbir edir, bir şeir oxumaq istəyirəm. Əziz dostlar, mənə ilə gəlir ki, bugün Kəlbəcərin ən böyük, hamınız razılaşarsınız, ən böyük oğlu Dilqəm Əsgərovdur. Biz deyirik ki, Kəlbəcər Azərbaycanın bayrağını sancacaq, amma Dilqəm Əsgərov Azərbaycanın bayrağını sancıb Kəlbəcərə. Kəlbəcər onun üçün işğaldan azad olunubdur. Qalır, mən gedim Kəlbəcər azad eləyim. Siz gedəsiniz Kəlbəcər azad eləyəsiniz. Mənim ona yazdığım şeirim var. Onu oxumaq istəyirəm və bununla da sizə bir daha minnətdarı bildirəm. Onun oğlu da gəlməli idi bura. Müəyyən səbəblərdən gəlmədi və hamıya salamını çatdırdı. Bu da qəzadır, qədərdir. Qəza mübarək, Dilqəm. Sən hamımızdan təpərli çıxdın. Yurduna getməkdən ötürü ATƏT-dən, BMT-dən icazə almadım. Əvəzində ağır cəza aldım. Cəzan mübarək, Dilqəm. Sən də mənim kimi şair ola bilərdin, aşıq ola bilərdin, yalandan vətənə aşıq ola bilərdin. Sən də qoy Kəlbəcəri özgəsi alsın deyib, hər şeyin hazırına nazir ola bilərdin, tacir ola bilərdin. Sən başqa yol seçdin, Dilqəm. Mən bu isti Ramazan günlərində kondisionerli otaqda oruç tuturam. Sən Kəlbəcərdə bulaq su içirsən. Əsl mömin sənsən, sən. İbadətin mübarək, Dilqəm. Bilə-bilə ölümə getdim. Gülə-gülə ölümə getdim. Şəhadətin mübarək, Dilqəm. Biz də burada oturub şeir yazırıq, Dilqəm. Sözdə vətən almağa hər gün hazırıq, Dilqəm. Bu vətən sənin çiyinlərindədir. Sən bu vətənə dirəksən, Dilqəm.
Yalancıqlar yenə burada öz işimdədir. Sənsə əsirlikdə olan bamsı beyrəksən, dilqəm. Səni təkcə insanlar ağlamır, qardaş. Dəli dağ, murov haray çəkir. Şaplar kəndində bənövşələr saçın yolur. Nərgizlər yaxasın cırır. Tər-tər qan axıdır su yerinə. Qoş köroğlu nərə çəkib, tutulubdur bir eyvazım əldədir deyir. Yurdu dilqəm kimi sevərlər. Sizin sevginiz dildədir deyir. İnsanlar səni unutmayacaq, qardaş. Hamı Bakıda, Gəncədə oturub qəm çəkəcək. Bəs gələn ilin iyulunda Kəlbəcəri bizə kim çəkəcək? Bu gedişinlə hamımıza anlattın ki, Kəlbəcəri almaq üçün aşıq olmaq lazım deyil, ozan olmaq lazım deyil, mənim kimi şair olmaq, yazar olmaq lazım deyil, yaltaq olmaq lazım deyil, qorxaq olmaq lazım deyil, hər nağla inanan axmaq olmaq lazım deyil. Kəlbəcəri almaq üçün dilqəm olmaq yetərmiş. Və mən əminəm ki, bir gün biz hörmətli Ali Başkomandanımızın başçılığı ilə Kəlbəcərə də gələcəyik. Çox sağ olun, minnətdarım.